xoş gördük. Hər biriniz tədbirə atıldığınıza görə sevindik. Bugünkü tədbirimiz Bakının Erməni-Rus işğalından azad olunmasının 101-ci ildönümünə həsr olunmuş dəyərli masadır. Dəyərli masada demək həmin dövrün baş vermiş hadisələrini üzgün tutacaq mərcəçimiz və sizlərin hər bir istəyəndə çıxış edir. Tədbirimizə başlamazdan öncə bizim müstəqilliyimiz uğrunda bütün tarixlər boyu bu məmləkətdə, bu torpaqlarda, bax, bizim burada tədbir keçirməyimiz üçün canlarından keçmiş, həlak olmuş, mücadilə aparılmış, bütün şəhidlərimizi, ziyalılarımızı, mübarizlərimizi, qazilərimizi yad eləmək üçün istəyirəm hər birini bir dəqiqəlik saygı duruşuna dəvət edirəm. Ondan sonra onların ruhuna biz Azərbaycan dini qorumaqla bir fatihə vermiş olacaq inşallah onların üçün. Əvvəlcə saygı duruşuna xahiş edirəm. Allah rəhmət eləsin. Və dərhal Azərbaycan dövlətinin oxunmasından yığıncağımıza başlayır. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni, səndən ötrü can verməyə cümlə hazırız, səndən ötrü qan dökməyə cümlə qadiriz, üç rəngli bayrağımla məhsul yaşa. Üç rəngli bayrağımla məhsul yaşa. Min rəhmə can qurban oldu, sinən hərbə meydan oldu. Bir qurbundan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu bildirməyə, bayrağını yüksəltməyə, namusunu bildirməyə, cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Çox sağ olun. Həfiyyət. Urdun bir dənə stul verin, buraya qoysun. O da stul alın. O stulun üstəyə stulu götür, qoy buraya. Hadi gəl otur burada, gəl əlik. Stul bəri çək bir yandı, xayiş edin. Gəl, otur buraya. Demək, hörmətli bəylər, hörmət xanımlar, mən bir iki cümlə deyim. Demək, mən hesab edirəm ki, bizim bax bu Azərbaycanın himni oxunması bugün, bax bu torpaqlarda dayandığımız yerdə həmin dövr şəhid olmuşları, öz salamı qurban verməklərinin hamısının ruhuna bizim bir həm salamımız oldu, həm fatihəmiz oldu, həm onların ruhları şad oldu ki, məhz onlar uğrunda şəhid olduqları məqsədlərə çatırlar və bu məmləkətdə bugün həmin onların qaldırmaq istədikləri Üçraki bayrağın, Bakının Azərbaycanın paytaxtı kimi təsbit olunmasında verdikləri qurbanların elə bil ki, hamısı eysanata keçdi və biz bax görürsünüz bugün burada bu dildə, bu torpaqda, bu bayraqla bir məmləkətdir inşallah. Və gün o gün olsun ki, digər şəhidlərimizin də ruhu şad olsun və biz Azərbaycanın bütün torpaqlarında, Azərbaycan uğrunda şəhid getmiş bütün qardaş bacılarımızın ruhuna fatih olaraq Azərbaycanın dövlət himnini oxuyaq. Partiyamızı da oxuyaq, inşallah. Mən bugünkü yığıncaqla bağlı razılaşmaları istəyirəm deyəm. Demək, bizim məruzə nəzərdə tutulur, hürmətli Alim İstəqan İsmail buradadır, dövrlə bağlı fikirlərini bildirəcəkdir.
razılaşmamıza göre o 15-20 dakika vakit istedi ve biz onu ona təqdim edeceğiz. Ondan sonra sizlerden her biri hem bu alametler hadisiyle bağlı ve dövrün lazım bildiğin meselelerle bağlı 3-5 dakika arzında çıkacağız. Bizim evvelden razılaşmamız budur. Buna itiraz edilen yok birinci dakika mesela. Onda demek birinci sözü Təqan İsmail'a veririm ve kimler çıkış edemek istedik, xayiş edelim bize məlumat versinler, onlara biz ardından söz edelim. Təqanı bölgeyim. Dursak yoksa... Durun, bizim sözü, özür dilerim. İstiyorsan öyle rahat istiyorsan dur, problem yok. Demeli, bugün orada da... Kündürler. Bizim yerimizde 15 Sentyabr günü bizim için çok önemli bir gün olmalı. O demeli, hem tarihe doğuran sebeplerden hem tarihin problemi yaradan faciyelerin büyüklüğünden, tehlikelerin miqyasından hem de hemen günün bu tehlikeleri şerefle büyük bir deyilətlə, böyük bir ustalıqla dəf olmalıdan bəhs edən rəmzi bir gün kimi xatırlarımızdan heç vaxtı sildirməyəcək əhəmiyyətli olmalı. Öncəliklə, 15 sentyabr hadisələrinə gələn yolu yola ekskurs etdikdə, yəni dönüb baxdıqda, bunun təbii ki, Qafqazda baş verən soyqırımlar səbəbindən Türk ordusunun məcbur olaraq öz soyundan olan bir xalqı, həm də bir müsəlman olan bir toplulukları xilas etmək üçün özünün çox çətin və məğlub durumda olmasına baxmayaraq düşünüb daşınıb, hətta müxtəlif fikirlərin belə deyək ki, toqquşmasından, dağıtışmasından sonra Tələb Paşanın hansı ki Solomon Teleryan onu Berlin'de sonra güllələdi ermənilərin sifarişi ilə Ənvər Paşanın və Cəmal Paşanın hərbi dəniz naziri onların deməli liderliyindən hükümet artık bu fikirə razı oldu ki biz baxmayaq ki məğlub durumdayıq amma biz mütləq Azərbaycanı qaz edəməliyik. Belə bir dövrdə bölgədə vəziyyətimiz idi. Deməli, Birinci Dünya Savaşından sonra Rusiyanın Qafqazdakı ordusu, hansı ki ibarət idi 200 min ermənidən və 173 min Rusdan Rus ordusu. Və bunun hamısı əlində silahlar var idi. Onun üçün də təkcə Azərbaycanda, qərbi, tarixi qərbi Azərbaycan torpaqlarında, Naxçıvan, İrəvan bölgəsi və s. Dağlı ordu sayılırlar. Bunlardan başqa, Güney Azərbaycanda da, İran bölgəsində də soyqırımı, hətta Balıqstanda belə, Malçıqala bölgəsində də soyqırımı baş vermişdir və işğallar baş vermişdir. Yəni bizim ərazilərimizi artıq nizami qüvvələr tuturdu. Bəzən deyirlər ki, erməni quldurları. Erməni quldurları deyildir, bunlar peşəkar Rus ordusundan əlində silah tərxis olunmuş qüvvələr idi. Və yerdə onlara qoşulanları da təlim edərək daha da belə deyək ki, peşəkar formada əllərində topa kimi var idi, əllərində hər cürə silahlar var idi. Ona görə də biz bunlarla mübarizə etməyi bacarmırdıq. Ona görə ki, biz orduya alınmamışdıq, Çar ordusuna da alınmırdıq. Təkik generallarımız vardı ki, müəyyən hərbiçilərimiz vardı, çox az belə. Onlardakı müəyyən şərtlərlə deməli, hərbi təhsil görmüşdü. Çar ordusunda müəyyən vəzifələrdə olan az az, çox az sayda siz bilirsiniz, onların adlarını şükür Ona görə bizə kömək lazımdır. Deməli, Nuri Paşa da işlərə Mosuldan zabit heyəti ilə hərəkət elədi. Fikirləşdilər ki, bir qrup zabit götürək, Gəncədən başlayaq könüllərdə, o zaman Şıxlinski Gəncədə təlim edirdi. Bir də hərbi əsirlikdən qaçmış üç zabitləri vardı. Onlar da kömək edirlər ki, təlim edək, Azərbaycanların özündən bir könüllü ordu yaradaq. Vardı, başlanışda çox düzü də olsa vardı belə bunlara. Amma bunlar yetərli deyildi. Bu zaman
Andranik deməli Zəngəzur tərəfdən istəyirdi ki, Qarabağ üzərinə yeriyə, oradan da planlaşdırmışdı Gəncəyə tərəf bir xətt götürər. Bu tərəfdən də Şamyangil əsas ana yollarla bugün tanıdığımız Şamata trası, sonra ki, Kürdəmə trası. Bununla çox sürətlə Gəncəyə tərəf irəliyirlər. İstəyirlər ki, Yevlaqda Kürüstü körpünü tutsunlar. Kürüstü körpünü tutaraq Kürə nəzarət edəsin. Bunların qayıqları da vardı. Səlyan bölgəsi bunların əlində idi. Deməli, orada da Malakhan qüvələrini də o Lənkəran tərəfdə deməli, bunların öz tərəfə keçmişdi. Arqvardiyasının təsiri altında olan, əvvəl Başıqların, sonra Arqvardiyasının. Bir çeyrək o Arqvardiyası Rusiyanın köhünə ki vardı, Lenin onları təxis elədi, yəni hərbdən bir çəkdi, bıraxdı. Amma onları bir çeyrək orada başqaları bıraxmadı. Əslində bu silahları verilər ermənilərə, bir qismi də muzlu olaraq erməni qüvvələrinə kömək edirlər. Bunlar da ideyaları Velikarus ideyaları idi. Yəni, böyük Rusiya devləti. Bunlar bunun üçün savaşırdı. Bunlar başeriklərlə bilirsiniz ki, qarşı-qarşıya idi. Amma bunlar da yəni, Rusiyanın parçalanmasını istəmirdilər. Daha çox bunlar Velikarus deyilərdilər. Bu tərəfdən etməli, bunun başqa bölgədə olan yerli erməni əhali, məsələn, İsmaili, Qutdaşı, bu bölgədə qədərə və s. bunların hər birində də silah var idi. Yəni, bunlar hamısı, belə deyək ki, belə götürmək olar ki, Qafqaz bütün erməni silahları ilə dolu idi. Bunlar razılığında keçirdilər, Güney Azərbaycanda da, oradakı yerli ermənilərə də, orada da yenə belə qədər dəstək olurlar və orada da soyulur. Bir sözlə, sizin bildiyiniz, eşitdiyiniz bütün bu şey zorakalarda Urmiya, Səlmaz, Qoy, Köhnə şəhər, Əski şəhər və s. və s. burada da eyni hadisələr baş verirdi. Başqa sözlə, orada da erməni hökumət yaradılmışdı. Stepanyansı başçılığı ilə bir şura yaradılmışdı. Orada da azınlanan sıralarında. Və s. yəni ki, bunun məntiqi nə idi? Bunun məntiqi o ki, Bakı, ətraf bölgələr işğaldadır. Bir dənə dayaq nöqtəsi Gəncədir. Cümhuriyyət orada ilə olur. Cümhuriyyəti də orada olmaq, ondan sonra Azərbaycan dövlətçiliyi tam sürük edilməkdir. Və plan da güclü hərəkətlə davam edir. Ona görə Osmanlı ordusu dərhal Nurpaşa gəldi, gördü, qüvvələr burada azdır. Və bir dənə də çoxlu bizimkilər söz verdiyi hər bölgədə bu qədər könüllü gəldi, o qədər gələcək, sonra gəlib çıxmadı. Həmin rəqəmlər özünü doğrultmadı, o da Əmər Paşa filan, o vurdu ki, bu Qafqaz türkləri çox danışarlar, amma çox az iş görərlər. Biz də bugün yəni şeylər təkrar olur. Ona görə bunlar məcbur oldu ki, ilk birinci diviziya, onlar firqə deyib, göndərdilər. O firqə gələrkən, deməli, ümumiyyətlə Türk ordusunun, mən sizə deyim ki, burada Kazım Qarabəkir Paşa, onun komandanında olan qüvvələri yolu var. Hansı ki, onlar Şərq Anadolu'nu təmizlədi, sonra Naxçıvan, Güney Azərbaycan bölgəsində Kamil Qarabəş başqasıdır deyildi. Nur Paşa isə, deməli, onun hissəsi isə Qafqaz, deməli, Qafqazda qırğınların qarşısını almaq və Qafqazı Osmanlıya bağlamaq, hələ ki, birinci etapda. Ona görə də, onlarla bizim cümhuriyyət liderlərinin fikirlərində çəlişki gəldi, çəlişki yolu. Nədən? Çünki cümhuriyyət liderləri Azərbaycan coğrafiyasında bir cümhuriyyət yaratmaq istəyirlər. Gürcülərlə də, gürcü demokratları ilə, indi deyək ki, şərt olaraq erməni demokratları ilə də bunlar anlaşaraq Batumun müqaviləsi Türkiyə ilə bağlayaraq 4 yılında hər üçü ələ verib öz cümhuriyyətlərini yaratmaq, adımlar atması ilə. Məqsəd o idi ki, hər xalqın özün özgür devlət olsun. Bu zaman isə bunun yanından o zaman isə çoxlu əngəllər bir-birinə qarşı anlaşılmazdır. Məsəl üçün, onlar Rusiyadan qopsalar da Rusiyanın gizli praktik qorxduğunu istəyirlər. Və Türkiyə əleyhinə idilər. Amma Azərbaycanlılar Türkiyənin Türkiyənin müttəfiq kimi görürlər, əleyhinə olmaz istəyirlər. Çoxlu rəkkət prosesləri gedirdi. Bundan sonra bunlardan çıxış yolu kimi, yəni Türk ordusunun
hərəkatı başladı. Amma ki, Türkmen fikirləşirdi ki, təcili kömək lazım və Batum üzərindən qatarla istəyirlər ki, Türk ordusunun birinci qədəmələri o sürətlə gəlsin, Batum üzərindən Tiflis, Qazaq gəlir. Amma Gürcülər də qorxdular ki, onlar gələr həm də Gürcüstanı işgal edirlər. O zaman da Gürcüstanda fon presin başçılığı ilə Alman ordusu durmuşdu Tiflisdə, Gürcülər gəlmişdilər. Onlar mani olduğu icazə vermədilər. Ona görə çox çətin, payı piyada belə sözlənirsə, başladılar yürüyənə, Qafqaza doğru. Və onlar indi orada göstərir tarixi mənbələrdən, İndi Ermənistan, indiki Ermənistan, Ermənistanı alala gəldilər. Yəni, oradan bir yana hərəkət eləmək üçün yollar Ermənistandan keçir. Ermənistanı almasan, gəri keçə bilməzsən. Məsələn, Sərdarabad yaxınlığında, Naxçıvana yaxın yerdi, İrəvana yaxın yerdi, Sərdarabad yaxınlığında böyük bir döyüşdür. Ermənilər də yaxşı silahlı qüvələri var, bilirsiniz ki, Rusiyadan alıb tamısını o vaxt ayrılandı, özünü götürür. Ölkəm qan tökülür orada, ermənilər də yazır ki, biz orada sübut elədik ki, dünyanın ən güclü ordularının qarşısında biz, yəni ki, yulanmaq göstərməyi bacarırıq, yəni onunla fark edir. O da oradan ciddi döyüş olmuşdu, amma təbii ki, türkülər orada onları ölkəm durmuşdular, keçmişdilər. Sonra belə, deməli, qara keçsə, kirələtdən deyirlər ermənilər, qara keçsə qırmanı. Sonra Cavaloğlu məntəqəsindən, Darborçan Cavaloğlu məntəqəsindən, bir qədəmələrin bir hissəsi birbaşa Qazağa, yəni təmizə təmizə gəlir. O bir hissə isə dağ borsanı içərisindən Sarman, iki marmı olur, oradan çıxır, gəlmişlər, onlar da yenə Qazaqdan da qatarla gəlir. İşte bunları demək məqsəd odur ki, bu çox sadə baş verməmişdir. Bizimkilər sonra sənətli filmlər çəkirlər, onlar oradan çıxdılar, gəlirlər biz bura. O halk biraz məlumatlanmalıdır. Bunun çətinliyini görməlidir. Tarix təkrar oluna bilər, bir də ki, hadisələrə bir analitik başı olmalıdır. Məsəl üçün, onun mexaniki göstərəndə bir çox böyle tarixi anlarla yaddan çıxır. Məsəl üçün, dağ borçalıda Türk ordusunun keçişi zamanı çox təhlükəli bir dağ yolları var. Orada Türk ordusuna tələ düzəldirmişdir. Orada Tiflis Ruhani Seminariyasının məzunu Molla Süleyman Yolçu, deyən xalq təhlükəli olmuşdur. Onun tərəfdarları Türkiyənin çox istifadılar. Türk ordusu gəlmiş təhlükəli adama çatanda kəşfiyyatçıları qabağa görməmişdir, onlar əlaqəsi vardır. Durumu öyrənmişlər, sonra orada erməni qullarəyini, Ərmən Gürcü qullarəyini, dağ körpüsü deməli, orada bunlar tələ durur. Həm min alıblar, həm də talada gizləndir. Türk ordusu gəlib qaranlıqda, gecəndə orada atışa basırsa ona, o da bütün də alıb, toplar da var, deyilə arabalarda, yüz aşağı dərəyə, çox vəziyyət olacaq. Həmən ki, Bakıya gəl, köməyə gəl o qüvvələr. Ona görə bizim xalq da, məsələn, orada milis qüvvələri təşkil edilmişlər. Deməli necə? Bir neçə kilometrdən bir nədən deyil mi? Nəyin yerlərə və əsas indi önəmli yerlərə? Azərbaycanlılara var, köylü nəzarət. Bunların hamısının arasında əlaqə var. Yəni burada kəşfiyyat, sonra bir də ki, yerli xalqın dəstəyi, bunlar önəmlidir. Necə ki, Bakıda da ölçün məsələlər. Oldu. Burada deməli, sonra Almanya gördü ki, Batumdan Batum məsələsi alınmadı. Türklər başqa yoluna gəlməyə başladılar. Onlar başladılar Rusiyadan. Rusiya başladı onlardan tələb edilər ki, sən öz müttəfiqin Osmanlıyı dayandırmalısın. Bakını, biz sənlə müqaviləmiz var neft barəsində. Sən də partizan. Sən başının işğalına imkan verməməlisən ki, Türklər ala. Bunlar da çox çalışdılar, Türklərə deyirlər ki, biz müttəfiq bizə qol atmalısın falan. Orada ki, Əmər Paşa gördü vəziyyət pisdi, yalana saxta komandalar verdi ki, çəkilin belə ilə taarruz etməyin, plan Bakını almaq olmaz, oradan yaxın bir yerdə siz orada dayanın falan. Saxta telegrama göndərdi, atlarına dedi ki, işiniz olur. Bu belə bir vəziyyət yarandı. Və ondan sonra belə deyirlər ki, bunlar könüllüdür. Bunlar bir Osmanlı devlətinə tabi olmur, könüllüdür. Yəni o siyasət işləri, bu da siyasət işləri. Eləliklə gəldilər, o zaman artıq Şamiyanın qüvvələri zəiflədi və Şamiyan bir istifa verdilər. Avqustun birində səbəb olsa, Sintrakas deyir, qərb yönümlü, Anqvardiyası qərb yönümlü, İngilis yönümlü yönətib gəldi devlət başına, qətlətli devlət oldu. Orada da yəni hamısı
ermənilər, rəhbərlər, çoxu ermənilər yerdə, hərbçilər, Ruslar da vardı, Hristiyanlar da az vardı. Bunlarla ingilislər kömək gətirdi. İndi təsəvvür edin ki, məsələn, millətin dilli olanda, millətin ağıllı insanlarının rəhbərliyi olanda nələr başlayır? Tutam, heç silahın yoxdur, ingilis gəlir o yana, ingilisin gəlməsini ləngitmək üçün burdan Nuri Paşa, Cənubi Azərbaycanda bir xalq qəhrəmanı var, kiçik xan, ona xəbər göndərdi, dedi, yolda dedi, dağlarında kəsir qabağını, dens devirdin qabağını. Başda yollarcanı dağılıb gələrək, hərbçilər daha yaşayır. Yəni, ahu həzir. Sonra məsələn, Nuri Paşa gördü ki, Türk ordusu gecikir, bunlar da qatarla yüksək sürətlə gəlirlər, Yevlana tərəf. Tez bir eşsantlar göndərdi qabağa, gəlirlər yollar qabağa. Demək istəyirəm ki, yolları dağıtdılar və sürəti indirdilər minimum 2 sürmə sürmə gəlsin, ama kimi yetişdilər. Demək onda ki, Bakı'nın özü mühasirədə qaldı, Bakı'nın özünün alınması demək ki, hər tarixində çox maraqlı bir hadisələrdən biridir. Dünyada ən maraqlı hadisələr sadə olan Çanakkale'ni, sonra da ki, Türk ordusunun İngilizlər və İraq bölgəsində tutulama ayrılıkları var. Bax ki, 13 min İngilisi və neçə generalı Xəlil Paşa, Əmər Paşanın əmsi, əsir götürmüşdür. O İngilislər yazır ki, bizim hərb tariximizin ən diabrçılı məğlubiyyəti Tılamari zəfəridir. Yəni, İranı da köşlər götürmüşdür. İran bölgəsindir, Qafqazları da, Şimal Qafqazdan. Amma Almanya ilə birgə uduzduğu üçün, birinci dünya savaşın, deyirlər, çəkilməz sonra bölgələr. Bu bölgələrdən çəkilməz. Burada mən istərdim ki, bir iki məsələdə toxunaq. Yəni, Türk ordusu Doğu Anadolu'nu, Naxçıvanı, Güney Azərbaycanı, Bakı bölgəsini təmizlədikdən sonra Nuri Paşanın qüvvələri Cənub Cahidbəyin başçılığı ilə Qarabağa getdilər. Qarabağda daşnaqlardan təmizlənməyə başladı. Bu zaman ermənilər o qədər böyük hakim qaldırdılar ki, dünya devlətləri oradan sultana baskı düzənlədilər və dedilər ki, sən Qarabağda erməniləri Türk ordusu soyqırmalıdır. Sultan o qədər şantaj edənlər dünya devləti də məğlub olub dünya müharibəsində. Çaşdı qaldı, dedi, Türk ordusu Qarabağda çaşırsın. Həmir verdi Türk sultan. Amma bundan sonra Türk ordusu hərəkət edildi Dağıstana, Mahçıqaliyyə tərəf. Orada da yəni ki, qurğunlar vardı, həmən bu qurğunlar tərəfindən. Ağvardiyası, Başeli, Erməni. Təsəvvür edin ki, Ağvardiyasların qurğunları sırasında nə qədər ermənilər. Yəni, ermənilər harada deyilsin, təmsil olunurlar. Özdə güclə səhvələr. Silahlı, həm siyasi formada, həm silahlı şəkildir. Bütün bunlardan sonra demək olar ki, Türk ordusu Budros təslimçi sadışı oxtubrdadır. Onun əsasında çəkilməli oldu. Bütün bu zəfər çaldığı bölgələrdən çəkilməli oldu. İndi burada mən İngilislər müdafiəni təşkil etdilər savaş zamanı, Bakı savaşında bir iki məsələ olmaz deyirəm. Təsəvvür edin ki, ermənilərin əlində zirehli avtomobillər, zirehli qatar, hərbi uçaqlar. Amma bunların heç bir hərbi gəmilər, hərbi gəmilərin üstündə demək, ağır silahlar, toplar. İndi istəyir ki, Türk ordusu istəyir ki, yaxınlaşa Volçivala tərəf, o artıq dənizə yaxın bölgədir. Oradan toplarla vururlar, qorurlar ilərləməyə. Onlar bir zülümlə, bir çətinliklə bu deyiləsi bölgədir. Bu, bugünkü, belə deyək ki, o qatla onu dərk etmək çox çətindir. Axırı gəldilər, Volçivala otanı qıramışlar. Sonra yəni, Qurqaq. Qurqaq, bəli. Orada Türk kartalarında da gelir Qolçıvanı, tabi Qurqaq. Orada təsəvvür edin ki, günün saat biz əgərlər özümüz laf səlgə ilə o yuxarı çıxmaq istəsək, Qurqaq yüksəlinə də, ayağımızdan başlar qırılana, mən səs çıxarar da, Türk ordusuna Nuri Paşa komanda verir ki, siz burada ne edir ki, nasıl gelədir bana sonra? Bir dənə ağınıza bir qanqalaq çıxmalıdır. Yəni, zorabdır. Hə, misal, nə üçün ki, zorabdır? Ki, o, İngilislər bilməzsin ki, müdafiənin başına da İngilislər durur da, İngilis hərbçiləri, min İngilis hərbçisi gəlib kömək edə bilənlərə, müdafiə taktikasının planı hamısını olacaqdır. Və siz deyir, heç türə yəni səs salmadan gedəsiz sonra, Allah razı olsun bir dənə ərəb qardaşımızdan tez yedir bunu satır şeyə, deniz deyə bilər, bir gün qalaq qaçır.
Deyir, burada rus maşısı var. Dəstəyir, baxır ki, general dəstəyir də, o qoşunlar falan. Deyir ki, bu, buradan keçirilər. Mühkəm olan müdafiəyə saxlayır. Amma orada tərəfdən də iki istiqamətdir, Biləcər istiqamətdir. Biləcərdən yana açıq bir az sahə. Bu da bura sıdırmır. Artıq elə bir taktikə yürüdürlər ki, gecə ilə iki dənə səngər xəttini deyirlər, bir dənə güllə atmadan bu şeydən, xəncərlə susturmalısınız, bir dənə güllə atmadan dağın başına gelib çıxmalısınız, orada gözləməlisiniz. Doğrudan da çox çətin bir işdir. Hər ikisi olduğunu için Türkiyə Azərbaycan ordusu, birgə və əməliyyatı yerinə yetirirlər. Bir güllə atmadan oradan bir deniz devir eşidir ki, artıq borçları da Rus eləyir. Artıq Türk ordusu oradan hücuma keçdi, şəhərə qaldı. Deniz devir heyrətdə qalır. Deniz devir Türk ordusunu o qədər qorxurmuş ki, gəmidə qərərgahın şəhərdə yox, gəmidə saxlayırmış. Gəmini də motoru işlək halda. Yəni ki, birdən lazım olsa, yəni o qədər o boyda görür imperiyanın komandanı. Baxmayaraq, bölgəni zəbt edib, amma Türk ordusunun qüdrətini bilir də. Elə oradan eşidən kimi tez qaçıb, aşıb, çəkilib cənubə tərəf. Sözüm ondadır ki, bu yandan da Türk ordusu hər də aldadıcı taktika ilə sürmüşdü. Biləcəriyə çoxlu qoşun girmişdi. Biləcər istiqamətdən çox qoşun girmişdi ki, bunların fikri o tərəfdə olsun, amma Biləcər istiqamətdən bəri yürümək çox, çox çətin və məsafə çoxdur, çox itkilər, risk çoxdur. Nə sizin başınızı veriyorum, bir istəyən, bu elə bir ağrılı bir mövzudur ki, onun dərinliklərinə iləndə adam yəni haldan hala düşür. Ona görə... Həm də şərəfli. Bəli, doğru. Mən özüm şəxsən, bax, bunun bağlı Azəri Soylu mənzum piyesini yazmışam, ilk defa bunları araşdırmışam da. Keşke Azərbaycan müsəlman Türk soyqırımı yazardınız. Onu izah edelim, onu izah edelim. Keşke. Ayvatlı edelim, o da bizim. Yok, Azəri bizim değil, biz de Azəri değil. Yani üzül istedim. Narahat olayım, onu izah edelim. Bu arada sözüm olmadı ki, bütün bunları dəfələrlə oxudukça, şəhərləri öz yazdığımı oxuyanda, çünkü onu açıq detallar var. Paşanın sonra kitabını bağlı. Yani bu meselenin bu kadar. İndi gələk Nur Paşanın sonraki taleyi ilə bağlı. Nur Paşa sonra İngiliz hökumətinin tələbi ilə bölgəni tərk eləməli oldu. Nur Paşa dedi ki, mən istifa verirəm Qafqaz deməli, İslam ordusu komandanlığından. Sadəcə bir Azərbaycanda qalır da, bir sıralı bir hərbiçi kimi, bir vətəndaş kimi. Dedilər, yox, olmaz. Elə bir ultimatum verdilər Azərbaycan hökumətində ki, Nur Paşanı beləməlisiniz, ölkədən çıxarmalısınız. Nur Paşa ölkədən çıxdı, bəzi özünün ıslat başlarının bir yerdə. Bu, getdi Türkiyəyə. Elə Türkiyə gedən kimi Türkiyənin öz polisi tutumunu İngilizlərə tədbir edir. Niyə? Çünki şey var burada, müqavilə var ki, bunlar hərbi cinayətkardır, devlətin əmrinə tabi olmuşdu, oydu, Ənvər Paşa idi, Tələt Paşa sərbəsə, onlar hamısı axtarışlar. Bir də, o sonra oydu. Sonra bunu İngilizlər saldı Batum qalasına. Batum qalasında bir neçə muslahdaş da o vəsələr vardı. O bölgə də İngilizlərin nəzarət altındadır. Və orada yenə Azərbaycan hökuməti xalqın xahişi ilə müraciət elədi. Tanıya ki, bəs Nur Paşa gəlib Qafqazlarda qanı dayandırdı, plan edir, soyqın törədi, plan edir. Bəs bunu bir xahiş edir ki, xalqın arzusudur ki, o azad olmuşdur da. İngilizlər razı olmadı. Azərbaycanlılar ki vardı Batumda, onlar çox ölçülər, birçilər, hər xalqın özünün qəhrəmanları var. Yəni, bəzən böyük devlətlərin qərar almadığı zaman qeyrət, şəxsi təşəbbüs, partizanlıq, körolluq nəyir, işə yarayır. Bir qrup Azərbaycanlı, burada mərkəz hökumətə yazdılar ki, bizə biraz maliyyə dəstək edirik, biz kiçik silahlı qrup yaradıb, Batum qalasının silahlı basını edirik, Nur Paşanı çağırırdı. Belə baxanda, şey kimi gəlirdi, Don Kivata kimi gəlirdi, o da imperial nəzarətində. Amma doğrudan da bacarlar. Gün orta orada ustaqlar həyatda gəzən zaman güclü bir baskın gülənlərdə və iki dənə İngilizlə öldürdülər. İki İngiliz alıqdan. Hə, orada öldürdülər ki, onlar da gözləmir ki, belə bir hasıl. Amma zərri bir mühacə var idi. Bizim ıslahlar, Nur Paşa ora, bizimkilərdən də bir nəfər şəhid oldu. Yəni, dövlət burada xalqla, birliyi xalqla birliyi, nəticə verdiyi göz qabaqları.
O boyu da imperiyanın iradəsini qadılar. Dövlətin əndənə var, resurslar, düzdür mü? Əgər sən təşəbbüsü geri çevirdin, niyə necək? O bugünkü Qarabağda bizim müsələrimiz necək, enerimiz gəlir, dayanır bir yerdə. Orada da məsələn, sən əgər bunu səhvlərinə dəstək versən, cüzi bir dəstək. O bir para bir şey deyilir. Ona görə Nur Paşa'dan sonra getdi, Türkiyədə hərbi sənaye kompleksi yaratdı, hərbi zavod açdı. Bu istiqamətdə öz kütləsini verdi. Ümumiyyətlə, bəzən deyirlər ki, Türklər bura gəlmişdi, öz məqsədləri üçün, petrol üçün, nə üçün birə söhbətlər danışılır. Amma birinci deməli, gəlib səni xilas edən petrolu buradan aparmasın. İngiliz aparanda halal olur, Rus aparanda halal olur. Səni xilas edən onundur, sənin yoluq xilas edir, onun əlindədir, sənin deyil. Yəni, bu cürə yanaşmalar lazımdır. Yəni, biz Türkləri öz qardaşlarımız olduğu üçün həm borçlarıdır, həm də deməli, bizim də borcumuz üçün düşünək ki, biz Türk dünyası bir parça olaraq, hətta bizə dəstək verən başqa xalqlar da içində olmaqlar, içərisində müsəlmanlar var, içərisində başqalar da var. Yəni, biz hamımız haqqı ədaləti qorumağa, haqqı ədaləti müdafiə ilə lazım olsa onun üstündə canını da vermək kimi bir yolumuzun alternativi yoxdur. Onun görə də biz istəyirdik ki, gələcək nəsillər də bunu unutmasın. Burada bəzi məsələlər var. Ayrıca Bakı savaşından mən sizə deyim ki, ayrıca bir çıxış lazım olar. Elə belə maraqlıdır ki, detalları. Bakıya birinci dəfə girə bilməyiklər. Gəlirlər, hətta qırılırlar, çəkilirlər. Düş gün mühazirə sağlıq, ələbə qədər gəlib. Çox detallar var. Ona görə mən istəyirəm ki... İnşallah onda başqa bir tərəfə. Mən sizə hamıza təşəkkür edirəm. Mən deyirəm ki, çox önəmli bir... vaxt var ki, mən prezident hüquqlarından deyəndə ki, 15 senir tətbiq keçirək çoxdan. Yəni, Nazım Əli var idi, Əli Həsən Əlmanlı. Mən 2300 ay deyirəm. Belə, mənə deyir ki, o nə günü düşün? 15 senir. Dedim ki, yox, bir nəzər tutun. Bunlar komünist başlar, Rus başlar da var. Burada da 20-si sentyabrı deyilirlər. 26 baş komisarının cümlə var. Ama yaxşı şimdi son başlar. 28 maya heç qeyd eləmirlər. Olsak getdikcə orada da bir təşkilik edilir. Teşekkür ederim. Çok sağ olun Peygamber Bey. Değerli mevzunuzə görə mən İştirakçılar adına səminatlarımı bildirirəm və inşallah siz dediyiniz kimi Bakıdakı döyüşlərlə bağlı da tam bilməlidir ki, bu yerlərin Azərbaycanın paytaxtı olması üçün 5000, 4000, 3000 kilometr pay piyada gəlib canlarını burada qurban verir, şəhid olmuş insanlar var. Bugünkü Dağıslı Parkda bizim şəhidlərimizlə yanaşı Türk şəhidliyi var. O, həmin şəhidlərin qədirləsidir. İkincisi, burada mən bir söz verirəm sizə, bizə söz deyim ki, bugün Azərbaycanda təslimçilik ruhu aşılayanlar, bugünkü Rusa biz neyin yer bilərik, Rus deməsə bilər, Rus bizim həm boğazımız üzəri kimi, elə nədir deyim, bu millətə zid mövqələrdən çıxış edən, buyruq bulayanlar eşitsinlər Azərbaycanın tarixini, Türkün tarixini və bilsinlər ki, həmin Türkiyə, bəlkü Osmanlı İmperiyasından da bugün qüdrətlidir. Bugünkü Azərbaycan dövləti həmin dövrdəkinə fərqli olaraq şükür Allah'a ki, əraziləri bəlli BMT-nin bir üzvüdür. Bütün bundan başqa bayaq qardaşımız qeyd elədi ki, İngiliz ordusunun Bakıya gəlib yetişməməsi üçün Türklər yarına qədər cənubdakı soydaşlarımızın fəaliyyətləri və 35 milyon soydaşımız da yenə bu Azərbaycanın müstəqilini qoruyub saxlaması üçün hər şeyə, hər cür fətakarlığa hazırdırlar. Yəni belə bir vaxtda Azərbaycanda kimlərinsə hakimiyyətdə qalması üçün təslimçilik ruhu aşılaması xəyanətdir, rəzillikdir və biz onu qəbul edəməliyik və biz öz torpaqlarımızın azad olunması, bu coğrafiyada Azərbaycan dövlətinin tam hüquqlarının bərpa olunması uğrunda inşallah ki, hər şeyə gedəcək Allahın köməkdir. İndi ilk sözü verirəm Rəhim bəyə, sonra kimlər çıxış eləmək istəyir, xahiş edirəm, uğraş edirəm. Buyurun Rəhim. Təşəkkür edirəm, hamını salam edirəm. Bu önəmli gündür, əlhəmdülillah ki, xalqımız artıq başımıza gələn faciənin dərsimizdir, topaqlamana başlamışdır.
mən elə bu məqamda bir dənə görkəmli Azərbaycan sənətkarının ilk fəlsəfi bir sözünü, çox ürəyimizdən gələmiz deyimini mən başlamaq istəyirəm. Allah bunu müsaad etsin. Adil İskəndərov, Kərbəlayı yolunun yaradıcısı haqqındadır bu. Bunu bir bizim tanıdığımızdan biri izlənən xarını danışıb. Mən tədəcə kimi mən qıqar verin sonu tutarıb, diplom yazmağa gəlmişəm, göndərdilər mənə Lənkərana. Lənkəranda kino çəkməliyəm, film. Və bu film də mənim diplom işim olmalı. Etdi, onda da kino studiyanın direktörü rəhmətli Adil İskəndərov oldu. Adil İskəndərov bunu izamiyyətə göndərib və orada bir də bir həftədə izamiyyəti uzatmaqdan da Tövqəm Avranda onu heç çağırıb yanına. Gəldi, deyib, məni qabul edir rəhmətli. Haqqadan, nə məsələdir bu? Şurə köməkdir buldu, sən sorursan. Dedim ki, axırıncı səhnə qalır. Bir axı səhnəni heç ünlaşdırmaq istəyirəm. Dedim, nə səhnədir? Dedim ki, bir axırıncı səhnəni xorla tutarmaq istəyirəm. Baxdı, bax, bir qadam bu, millət xor oxumur. Biz bir hamı da salistdir. Bu, çox böyük fəlsəfədir. Ayrı-ayrı yoxda hamımız igidliyi də göstərirlər. Məsələn, bizim güləş də var, boks da var, həzə. Kütləmə oyunlarda yoxdur. Amma şükür Allaha, bizim bir iç xorla başladı. Millət xor oxumana başlayır. Mən buna çox önəmli bir verirəm. Bugün bu gələn insanların hamısına təşəkkür edirəm. Çünki 101 il sonra da bizim bugünkü vəziyyətimiz heç də qənaət bağışlıyor. Onda erməni açıq-aşkar Azərbaycanı zəbt eləmişdir. İndi qeyri-aşkar. Yəni erməni əsirlər oturub ölkənin iqtidarında rejimin çox mühüm nöqtələrində bir quldurun biri oturdu müdafiə naziri baş qərargahında 24 ildir bu adam baş qərargah rəisidir. Mənə bəlkə burada savadlı alimlər, insanlar var. Bir adam göstərə bilər ki, dünya ölkələrindən, bir ölkədə müdafiə nazirinin baş qərargah rəhbərliyinə 24 il kimsə başçılıq edir. Mümkündür. Özü də təsəvvürləyin, o general rütbəsi alanla günə kimi bütün Azərbaycanda olan təxribatların başına hərbi cəhətlər. Kərbəcər oldu, önündə getdi, Karpus komandiri idi. Qısa müddətdə ona general verdilər. Ondan sonra rayonların hamısının gedişində onun xidmətləri var və düğündə 16 aprel döyüşlərində qeyrətli balalarımız getdi irəli. Bunun səsi Rusiyadan Müdafiə Nazirliyində görüşdən gəldi. Nə məsələ? Və indi də dünənlərə hörmətli Mahmud bəy çox mühüm bir məsələyə toxundu. Bizim zabitləri, milli qeyrət olan zabitlərə hansı zülüm verib, onları hansı işgəncə ilə öldürüblər, indi 21-ci əsrdə öz vətənimizdə, özümüzün milli güvəş haciyada üzrəyat olduğu bir dövrdə və onda da o işgəncənin başında Nəcməddin bazısı olur, bir də ki, hərbi prokuror və başqaları olur. Biz bir gün yenə çıxırıq. İndi dedilər, bəlk o ruhunu şad olsun, bütün o Nuru Paşa başda olmaqla qanını bizim torpaqlandı verənlərin. Amma mən dünənci tariximizi demək istəyirəm. Çox şey ifadəmə gözünüz istəyirəm. Ham bezdə olan silahlı qüvvələrimizin gücü ilə ordunu sıfırdan yarada. Təhlillər qoşarlı da tapıb, Dağlıq Qarabağın ümumi ərazisini həmin qeyrətli balalarımızın ləyaqəti ilə azad elədik, cəsarəti ilə azad elədik. Dağlıq Qarabağın ümumi ərazisinin 52% azad oldu. Mən bunu tam məsuliyyətlə deyirəm və qürur duyuram. Oturubdur döyüşçü qardaşımız. Azərbaycan ordusu, dünənə kimi Rus ordusunda Xilibara Yezus deyirəm, Kaxtos, Qəbrim, İnşaat hissələrində zorla qulluq edilən oğullar qısa müddətdə əlinə silah alır. Dağlıq Qarabağın ümumi ərazisinin 52% azad elədik. Mən burada oturanların hamısına və bizə işlənilərin hamısına izləyicilər deyirəm. Azərbaycan xalqını ruhdan salmasınlar. Biz vuruşa bilmirik, biz Rusiyadan icazə almasaq, biz başlasaq boğazımız əzlər. O naçikidir boğazımız əzlər. Xalq deyən, xalqın oğlunun boğazını kim süzə bilmək? Mənim evimə gəlib girdi, buldu.
terörist, şərəfsiz bir işğalcı. Mən onu torpağımızdan çıxartmaqdan ötürü kimdənsə cəza almalıyam mı? Evin sahibi evin problemlərini özü həll edir. Ya o yolda ölər, ya qayada çalar, qazi olar və torpağını müdafiə edir. Günlər artıq təhlükə çox realdır. Çox realdır. Mən nə qayçıçı döyüləm, nə həyəcana düşən döyüləm. Günləri biz qısa müddətdə, yumruq kimi bu xalqı birləşdirməyə qaldırmasaq, dövlətçiliyimiz, ərazi bütövlüyümüz və işgal altında olan torpaqların bəyər ermənilər danışırdı Qarabağda. İndi gəlir, Paşinyan deyir ki, nə Qarabağa işləyir? Nə Qarabağ Muxtar Respublikası, nədir bu ifa? Bura Ermənistandır. Bizim prezident də deyirdi ki, mən Azərbaycanda 2-ci erməni dövlətinin ərazisinin yarınmağını qoymaram. Bu da deyir, daha 2-ci erməni dövləti problemi yoxdur. Hamısına Azərbaycanı Ermənistan elan edir. Əvvələ deyərdi ki, lazım gəlsə, azad eləyərik, Yermana da gedər. İndi lazımın anasını öldürürlər, da lazım sözü işlətməyi də qadağan edirlər. Təsəvvür edin. Bu, valla gülməlidir, ağlamalıdır. Bu xalqın taleyini gör, nə günə salıqlar? Görün, bizi hansı istiqamətə qaldılar? Təhsilimizi məhv edirlər. Səhiyyəmizi məhv edirlər. Əbliyyəmizi məhv edirlər. Olduğunuzda qeyrətli babalarımız, qanlı babalar, zabitlərin hamısını uzaqlaşdırırlar. Məndə də kifayət qədər informasiyalar var. Və bu məqamda yenə islahatdan söhbət ki, təsərrüfatımız yox. Qardaşım, heç nə yox. Azərbaycanın ən strateji məsulu olan taxıl kənardan alınır. Amma nə təhəm müstəqillik demək olar? Bunun adı nə, niyə müstəqildir? 1848-ci ildə sənaye üstündən neft çıxardan dünyada ilk açıq dənizdə neft çıxartmağa başlayan bir ölkəni neftçilərini kənarda saxlayıblar. Gətiriblər İngiltərədə mantiyor 14 min dollarına pul verirlər. Sənin dünyanın neft akademiyası sayılan Respublikandakı alimlər rəzil gündəri. Bu Respublikanın başında duran qanı canı bizdən olan ömrün dilən mümkündür. İndi təsəvvür edin, bizim, mən 91-92-ci ildən danışıram, ildə 24 min ton neft emal eləməyə Azərbaycandakı neft darmaz, Bakıdakı neft darmaz alıqdan imkanı var. İndi bizə premium adını qoydular, 95-98 markalı benzinləri kənardan gətirdilər. Özünü nə tərif edirlər? Bizdən milyardlar uğranıb. Bir qardaşımız Türkiyədədir, dişsizlər sözüm yox, amma Rumıniyadadır, çiftlər. Özləri bu buldurlar gözlərinə yer hazırlıqlar orada. Onda neftdən, eymal olunan benzini gətirib bizim özümüzə satırlar. Şəkildə bir mələk dayı var, müharibədən sonra o balalvası satardı. Mən ondan sonra hiç balalvası görmədim. Müharibədən sonra da atası, anası, yetim qalan uşaqlar az idilər. Gəlir də mələk dayı da yaşlanmışdı. Uşaqların bir hissəsi onun başını qatırdı, söhbətə tuturdu, bir hissəsi buradan qamotdan çıxardı. Onun pulunu fırlanıb gəlib, onun özündən halva alıb yiyirlər. Məsələ yaranmışdı. Mən əhtayın bal halvası, öz pulu zalvası. Ha, qardaş, bizim öz malımızı özümüzə niyə satırsınız? Biz bu qədər yanı əfəl olmuşuq. Bax, bugün belə bir proseslər gedir. Mən çox təhsil edirəm. Biz çox laqeydləşmişik. Azərbaycan xalq hələb çağırdı. Günləri, yeganə, özü də nə Əhmədin təşkilatıdır, nə Mimahud bəyin, nə rəhmin, qardaş, bu sizin, xalqınızın təşkilatıdır. Biz qısa müddətdə toparlanıb bütün adamızdan ziyanlarına deyilər, ziyanlılarına yox. Ki bir dənə şəhər sala, adında Heydərabad qoyaq deyənlərə yox. Balasının, nəvəsinin, dədələ babalarının qəbrinin, qəbrini bilənlərə deyilər. Dövlətçiliyimiz təhlükədədir. Ərazi bütövlüyümüz təhlükədədir. Ana bazımızın namusu karda qoyulur. Qısa müddətdə birləşib bu rejimə yox deməsək, biz Dağlıq Qarabağı da deyə bilmirik. Mən çox üzr istəyirəm sizlə. Bəlkə də kimisə xoşu gəlməz mənim danışdığım. Amma mən danışdığım sözün hesabatını verirəm. Nə işçiçən dövləm, nə narkoman dövləm ki, onun təsir altında qızışıb söz deyəm.
Mən tüm bura yığışan qardaş bacılarımızın hər birini gələn dəfə yüz görmək istəyirəm. Gecə gündüz biz təbliğat aparmalıyıq. Gecə gündüz biz toparlanmalıyıq. Və Azərbaycan xalqının bu fəaliyyətə qarmaqdan ötürü Allahdan aşağı bir qüdrət var. Bu xalqın özünün ayağa durması və bu günləri gedən oyunlara gündən günə təsəvvür edin, gündən günə cavablar ki, millətin başını qatmaqdan ötürü uşaq bula oyunu oynayıb, ağırız, ayağız olsun, hansı nazirinizi aldınız, aldınızdan bir yad çıxır onlar. Sən uşaq pulunu verib verir, qazını çörək ala bilmədiyin üçün. Özünü yandı. Belə bir ölkədə nədən danışmalılar? Biz nəyi danışmalı, nəyi müzakirə edirik ki, günləri bizim hər şeyimiz qarşı qoyulur. Çox xahiş edirəm sizlər. Hər bir şey. Ay bu filan çək bizə lider olsun. Ay filan qardaşım, bir millətin özü bu ideya bizim lideridir. Rejimdən azad olmaq, işgal altında olan torpaqlarımızı azad etmək, müstəqil, demokratik balalarımızın, nəvələrimizin yaşaya biləcəyi gözəl bir məkana sahib olmaq. Mən buradan üzümü tuturam. Rusiyada qeyrətli kişilərə, ora gedənlərin heç biri bazarsız adam deyil. Kimsə olar bazarsız adam olsaydı, xarici ölkədə bir şey çörək qazanır, onda böyük hissəsini bana göndərməzdir. Orada da Allaha çox şükür, biz böyük uğurlar qazanmağa başlamışıq. Bəli, o Azər Fridumunda böyük xidmətidir ki, bizim yatanları oyaqdır. Və indi Rusiyada dalmadan 3-4 dənə biz faciənin qarşısını aldıq, ermənilərimizə qarşı törətdilər. Birinci, keçənlərlə bizi üzrə qoymaq istədilər. Şükür Allaha, onda təlumlar yüzlərini millət toparlandı. Ondan sonra Megafonu ki, erməni Dağlıq Qarabağı erməni Respublikası kimi elan eləmişdi reklamında. Onların məcbur qədər diz çöktürdülər. Və nəhayət axırıncı bizim Ervin qardaşımızın uğuru, bu millətin birləşməsinin ilk bizə verdiyi bəhrələrdir. Bu bəhrəni biz gündən günə artırıb halqın birliyinə nail olmasa, bax bu rejim bizi məhv edəcək çünki Səyavuş Noruzov çıxıb deyəcək ki, o uşaqda olmayan ölkələrdə verirlər o pulu. Bu adam hələ danışılır, nəyə danışılır, nə demək istədiyini başa düşmürdü. Sifarişi alır, danışır. Kimi də danışırsa, deyirsən, Rus agentisən, sən erməni dəyirmanına su dökürsən. Ay qardaşım, Rus agenti mağa 27 il dedilər, Rus mağa bir dənə ordan vermədi, medal vermədi. İndi siz hamınıza ordan medal verin. Xeyir olar. Amma mənim qoluma qandal qoydum belə. Erməni dərmanlı su tökəndə hamınızın qaynatası, qaynanası, baldızı ermənidir. Siz nədən danışırsınız? Yəni günləri bir aşkar şəkildə ermənilər Azərbaycanı işgal edir. 20% aşkar, 80% belə. Mən bütün xalqımızı bu istiqamətdə mübarizə çağırıram. Allah xatirinə. Məndən xoşu gəlməyən məni xeyir işinə çağırmasın, ad gününə çağırmasın. Amma bir anamızın anası olan vətənimizin haliyi qarda qoyulmuşdur. Anamızın can üstü olan cəsədi ortadadır. Biz buna sahib durmasaq, sonra bizim vətənimiz olmayacaq. İndi də bəlli oldu ki, Azərbaycan əslində milyarderlərin hamısı Azərbaycanın əleyhinə işləyir. Bax, bu Ermən məsələsində bu bizə bəlli oldu. Mən o Vahid Məmişov deyən adamı şəxsən tanıyıram. Onda adamlıqdan başqa hər şey var. Pula hər şeyi satar. Azərbaycanlıdır. Bəli, təsəvvür edin ki, hamısı da milyardların sahibi. Bax, mən bunları deməklə məqsədim nədir? Bu başlanan hərəkət qısa müddətdə təşkilatlanır. O Rusiyada olan qeyrətli oğullarımızın və digər ölkələrdə bura gələnlər onları ağzına alıb o təşkilatı idarə edə bilməsək, biz tamamilə dövlət kimi məhv olacağıq. Təşəkkür edirəm, çox uzun danışdım, üzr istəyirəm. Sağ olun, Əhəmbə minnətlərə. Burada qardaşlarım narahatçılığını bildirir ki, 15 sentyabrla bağlı, yəni ziyaret məsələn, onunla bağlı bizim ilkin planlarımız var. Bugün tədbirdən sonra idarə həyətində yekun qərar olacaq və sizə bildirəcəyik. Bizdə təklif var ki,
bu Acıdərədəki Şamaxıyla Qobustan arasındakı türk şəhidliyini ziyarət edir. Əsas döyüşlərin olduğu həmin ərazidə biri sonra Qədir Əfəndinin qəbri orada təbii keçirir və bir təkrirdə var ki, buradakı şəhidliyə də yenə ziyarət edir. Məsələlərlə bağlı inşallah bugün açıqlama verəcəyik izasından sonraki an sorulacaq. Saatın, vaxtın, dəqiqdən. Deyəcək inşallah, hələ o dəqiqdən. Demək, söz verirəm Qarabağ başçı Aydın bəyə, Aydın Zeynalova. Ondan sonra Aydın Samamcı. Aydın bəy, buyur. Salamlayıram Zeynəkli oğulları və Qarabağ. Yəni, burada hörmətli qəyim bacıyım, hörmətli alimimiz, bütün bu tədbirə aidinə baxam üçün dedilər, deyir ki, əsaqlanım. Mənim sizə bir sualım var. Xahiş edirəm, onların Türk Qafqaz ordusunun Bakıya gəlməli onun təxminən kilometrajı nə qədir? Kilometrajı olsun 3 min. 3 min. Yəni piyada, özür məsələdir. Piyada gəldilər və Bakını işğaldan azaldılar. Qarabağ neçə kilometr? 350. Deməli, 25 ildir biz 350 kilometri geri çıxamıyoruz. Bizim uçağımız da var, bizim tanklarımız da var, bizim maşınlarımız da var, qatarımız da var. Amma 350 kilometri nədənsə gedib çıxamıyoruz. 100 min yurdumuz da var. Bəli. Amma Erməniyə əskərimizi satan komandirimiz var. Bəli. Onun əmrinə nə edir? Yəni, o kinoda da Kərbalaya deyə topun yox, toplaman yox. O da qayda edir, namusunuz var, heyətimiz var. İndi belə çıxır ki, bizim topumuz var, topxanamız var, amma heyətimiz yoxdur. Tərsinə olur, heyətimiz yoxdur. Bu, qaldı ki, bu Rusun belə, Rusun belə. Hamı acı, balaca bir çiçək qaldı, sübut elədi ki, Rusla illərlə müharibə aparmaq olar. Özə Rusun o boyda texnika ilə, ordusu ilə, qramatomet və avtomatla. Kifayət elədi ki, illərlə də, çünki orada qeyrət söhbəti var. Orada millət söhbəti var. Mən iclaslarda zaten, iclaslar onda, xalq hərəkatının iclasları onda, mən həmişə demişəm ki, əsas da hərbiçilər, əsas köhnə döyüşçülər, yəni səfərbər olur. Səfərbər olur. İndi çoxlar da mən razı olmuş, yox, məsələn, Əhməd Oruc da mesələ mənim, yox, siftə gələn Bakı azad olunmalıdır, sonra Qarabağ olunmalıdır. Axı, belə çıxır ki, iki nəfər bir-biri ilə vuruşan döyüşəndə, biz siftə gedib, olan valideynlər mən caza veririk, bunu cavab verək, o bizim anamızın söhbəni vardır, deyilət söhbəsidir. Yəni, biz bir ay, iki ay, beş ay, bir il gecikə bilərik. Yəni, devlətin dəyişilməyi müftəyin əzərində. Düzdür mü? Amma bu Qarabağ məsələsində gecikmək, hər günü ölüm demək, hər günü Qarabağı itirmək demək. Mən demirəm bu devlət gedib Qarabağı azadlayacaq, bizə səfərbərlik edəcək, amma biz daxilən özümüzdə səfərbərlik elan demək. Laf tutaq ki, sabah devlet dəyişildi, başqa adam gəldi, demokrasi bir adam gəldi, xalqa ağzından çıxı. Onsuz da səbəbləri edib, bu Qarabağ almalıyıq biz. Yəni, hazırlıq müftəyin nəzərində. Ən aşağısı Qafqaz Türk ordusunun etdiyini, heç olmasa demirəm onlardan çox, onların etdiyini biz təkrarlamayalım. Yəni, göstərməliyik ki, onlar bizə tarix qoydu, nümunə qoydu. O nümunəni biz, nətər ki, biz ikinci dəfə Azərbaycan müstəqilliyini elan edirik. Çöllərə çıxıb, bomba vurmaq nail oldu. İkinci dəfə biz Azərbaycanı işğaldan azad eləmək. Məndən bu qədər. Çox sağ olun, Aydın Bey, minnətdarım. Söz AXH-nin mübariz xanımlarından olan Aydın xanımlar edir ki, Azərbaycan gül olun. Mən hamınızı salam edirəm. 15 sentyabr Qaqan mənim izahat verdi. Mən onu demək istəyirdim ki, insanların çoxsa heç başa düşmür ki, 15 sentyabr. Çünki
keçən biz o Erdoğan kəndi, müzirliyi qeyd edəyəndə oradaydı və insanlar bir bizdən soruşur bu ki, nə baş verir? Niyə belə atışlanmaq, nə üçün bu belədir? İnsanları marifləndirmək lazımdır. Və insanları marifləndirmək lazımdır ki, yəni, erməni-rus təbiidir, o rus ikinci, yəni onu dayamır təsbini verir. Erməni xanmanı mənim ətrafı izahat verdi, ermənilər əvvəlcədən hazırlaşırlar. Əvvəlcədən, illərlə hazırlaşırlar, silah taşıdılar. Və indi çox yaxşı ki, dəstəklərin bəzilərində orada Bakıda ermənilərin öz evlərində, iki mərtəbəli, üç mərtəbəli evlərinin anbarlarında silah gizlədilməsi zadı yazılıb, uşaqlar məlumatlıq var. Yəni, insanlar ümumiyyətlə, biri bilirsə, o 5 nəfərə, 10 nəfərə bilgi verə bilər ki, bax, belə olur. İndi Murad Paşa, mən nənəm olaraq, əvvəl olaraq, Sovetin dövründə onu göstərmişim. Murad Paşa at belində. Murad Paşa at belində Türkiyədən, Qarsdan gəlir. Azərbaycan deyə-deyə, aslan oldu, aslan gəlir. Tələt Paşanı da ermənilər öldürür. İndi ermənilər heykəl qurublar, öldürür. Tələt Paşanı kəsilmiş başı ermənin ayağına qalır. Mən onu göndərmişəm, indi nədənsə Erdoğan üçün reaksiya vermir, qoşuları olur, reaksiya vermir. Yəni ki, Tələt Paşanın kəsilmiş başı ermənin ayağının altında heykəl qurdu. Türkiyədə məsələn, çox sonra aksiyalar keçirir. Yəni, çox böyük qırğın olur. Bakı ermənilərdən azad olur. Təbii ki, burada yerli əhalinin böyük dayağı olur. Çünki Bakı qoçuları, onlar fəal işləşir. Bakı qoçuları olur da və təmpərbər var. İndi qoçu deyəndə mənfəl mənada başa çıxır. Bu belə. Və sonralar Atatürk Nərimanovdan kömək istəyir. Bir dəfə silah, bir dəfə maddi və s. Yəni qızıl döndər ona. Və orada belə bir cümlə var. Deyib ki, paşam, qardaş qardaşdan heç vaxt borc istəməz. Siz bizi 18-ci ildə mütləq bir ölümdən xilas etdiniz. İndi mən elə gəlir ki, bizim mütləq ölümdən xilas olmağımızın vaxtı çatdı. Və biz mütləq, bu mütləq ölümdən xilas olmalıyıq və ikinci dəfə yetişib. Buna görə mən sizi birliyə çağırıram. Bir qadın olaraq, bir müəllim olaraq, bir qız olaraq bəlkə, bir bacı olaraq, bir arkadaş olaraq mən sizi birliyə çağırıram. Bütün şəxsi ant istəmanızı qırağa qoyun. Bütün şəxsi intriqalarınızı qırağa qoyun. Sizə ant verirəm. O toy görməmiş o şəhidlərin ruhuna. Bunun üçün bizdə, bizim müqəddəs yerimiz oradır. Sizə ant verirəm Tanrının birliyinə. Sizə ant verirəm. Bax, o anaların ürfəyinə, şərəf və ləyaqəti tapdanılmış anaların ürfəyinə. Ant verirəm sizə. Birləşin. Və biz bu mütləq ölümdən xilas olaq. Bu belə bir də ki, artıq yəni Azərbaycan insana başa düşməlidir ki, onun şərəf və ləyaqəti tapdanılmaqla bərabər artıq manqurtlaşmış gənclər yetişir, manqurtlaşdırıb artıqlar. Artıqlar keçmişini unutur. Və belə bir qızıl hərflərlə yazılaşıb söz var. Deyir ki, gələcəyi bilmək üçün tarixi öyrənmək lazımdır. Çünki tarix təkrar olunur. Doğrudan da. Bir də görürsən ki, eyni ilə təkrar olunur. Bir də görürsən və bu nənəm həmişə bizi gətirərdi, o ağız yolu, Şamaxı yolunun üstünü təkməzər. O, ora uçıq-muçıq idi əvvəlcə, indi çox yaxşı ki, düzəldirib ora. Gətirərdi və həmişə deyərdi ki, bu sizin babanızdır. Biz də elə ağlayardı, 6-7 uşaq idi. Elə ağlayardı, deyirdi, babanızdır bu sizin. Bu sizin babanızdır və ağlayardı burada. Və Türkün başqa dostu olabilir. Biz onlara sığınmalıyıq. Xalqanı mənim üçün yoxca danışdı. Ay petrol aparıb, ay nəbəm. Xırdalıqlara varmaq lazım deyil. Uca millət heç vaxt xırdalıqlara varmaq. Kimsə nəsə aparıb, kimsə nəsə edib. Və mütləq bir hadisə odur ki, onlar Azərbaycanın paytaxtının başkəndini, onlar ermənilərdən azad. Əsas məsələ də o. Və o yanındakı yoldaşım da cavab verdi, biz bu qədər məsafəni gedə bilmirik. Və təbiidir, zülmün topu var, gülləsi var, dərəsi varsa, haqqın da
düşünməz, qolu dönməz, üzü var. Və bizə, mən elə deyərək ki, biz ədalətli bir cəmiyyət olmalıyıq. Bir də bir film var, dövüşə ancaq qocalar gəlir. Və indi mənim elə deyərək ki, qocalar qalaba düşməlidir. Və biz ədalətli bir cəmiyyət qurmalıyıq. Bu cəmiyyəti özümüz üçün yox, övladlarımız üçün, nəvələrimiz üçün, gələcək nəslimiz üçün. Bu, onlar gəlsinlər, bizim qəbrimizin üstündə Allah rəhmət eləsin sözünü desinlər ki, biz ədalətli cəmiyyətdirik. Biz onlar üçün qurmalıyıq. Gələcək ədalətli cəmiyyətimizdə, o çox möhtərəm Əli bəy Hüseynzadənin sözünü demək istəyirdim. Bizə Avropa qiyafəli, frəng fikirli, bizə İslam etiqadlı, türk qanlı insanlar olsun. Türk qanlı. Çünki damarında türk qanı axan adam heç vaxt öz millətinə özünü bilməz. Mütləq onun qanında qarışıqlıqlar var ki, o başqa onlarına zülüm edir və başqasının haqqını tapdalayır. Və mənə elə gəlir ki, Paşinyanın sözünlə də biz alçalmışıq, biz yerə vurulmuşuq. Və birdən mən belə fikirləşirəm, belə istəyirəm ki, gözə görünməz bir şey olum, nəsə olum, nəsə eləyim, zəncirləri qırım, keçim. Məndə belə bir daxili bir qüvvə gəlir mənə. Və ona görə də mən yenə də deyirəm, sizi birliyə çağırdım. Bax, mənəm ilişki halımızda bizə yaraşır. Bax, Məmməd Ayzın bir şeiri var, deyir ki, Məmməd dedi Bakı xana, Məmməd dedi Şəki xana, Məmməd dedi Quba xana, İbrahim xan, Kərbəli xan, Fətəli xan, bir ölkədə Məmməd dedi bu qədər xan, onlar Məmməd deyən yerdə sən olmadın Azərbaycan. Çox dəyərli Suqi Aybəz xanımıza minnətdarı, xanımlarımıza minnətdarı, Azərbaycan Xalq Hərəkatının qadın qolu yaranır. Aybəniz də bu istiqamətdə aktiv fəaliyyətlərdir, digər xanımlarımız da var. Allahın köməkdə daha böyük bir təşkilatı sizin görürsünüz. Söz verilir ki, oğlum bəyə, AHN təşkilat şöbəsinin formalarında böyük zəhməti bir yəmək olun qardaşımız. Buyurun, gül oğlum. Çox sağ olun, mənim. Hürmetli alemimiz Fegari'den şahit kadar mevmat verdi. Biz ona bir minnettarımızı bildirdik. Ben elada hem o 100 yıl bundan evvelki hadiselerden hem yaşadığımız Laçın'la bağlı bazı episodlardan çözerek hem de istedim tarihte bugün meclisimizde deyilmeyen bazı anları hatırlıyoruz. O vaxtda biz bu Azərbaycan adlandırdığımız məkanda, bu coğrafi məkanda yaşayan türklər də Çanaqqara döyüşlərində sən bilərəmsə ən azı 3000 şəhid verildi. Ən azı 3000 şəhid verildi. Yəni bizim türk qardaşlığımız deyil, biz də borçlu canlanmışıq, imkan olanda biz də kömək eləmişik. Ancaq türk qardaşlığı da bəli, Bakını azad etməsəydi bizim bu müasir Azərbaycanımız olmazdı. Yəni də biz də belə təxirdən danışmazdı. Mən həmin illərin geri epizodunu danışmaq istəyirəm Laçından bağlı. O ilə məclis iştirakçıları da onu desinlər. O vaxtı bizim rayonumuzda Sultan bəy deyilən bir bəy vardır. Onun da qardaşı Xosrov bəy idi. Yəni Xosrov bəy siz yaxşı tanıyırsınız. Bir müddət Qarabağın general qubernatoru oldu. Qısa bir müddət isə Azərbaycanda məncə orduya rəhbərlik edir. Qısa bir müddət. Həmin vaxt Laçında deməli Qarabağda Çoğuz Siyan rayonlarından, indiki Ermənistan ərazisidir, tarixi türk torpaqlarıdır. Həmin ərazidən Ermənin o nizami dəstələri keçəndə Laçından gəlib keçməli. Bugün belə bir dənə yoldur. Laçın yoludur ki, Ermənistanla Dağlıq Qarabağı birləşdirir. Orada Zamuq dərəsi deyilən bir ərazi var. O vaxtı nizami erməni dəstələri gəlib keçəndə Sultan bəyə xəbər göndərmişdilər ki, siz bizə icazə verin, sadəcə olaraq biz humanitar yardım kimi gedirik Qarabağ ermənilərinə kömək edirik. Ancaq onların məkirli niyyəti o vaxtda vardı, bu vaxtda biz onu bilirik. Sultan bəy öz qardaşı ilə bu məsləhət edədi və türklərin dilincə desək, bir tuzaq qurdular həmin ərazidə. Onları aldatdılar ki, siz gəlib əgər Laçın ərazisindən silahını keçsiniz, halk düzgün qəbul eləmək, yəqin sizə qarşı hücum olar. Ona görə siz silahlarınızı bu atlarda, qatırlarda onlara yükləyin, keçirin, amma sonradan sözümüz silahsız keçirin. Bax, belə bununla onlara başınlarını aldatdılar və Zavuq dərəsində onların demək var ki,
böyük əksəriyyətini qırdılar və bizim bu gənc nəsildə o vaxtları deyirəm gənclər, indiki nəsildə Zavuq dərəsində həmin o ki dərə vardı, onu qanlı dərə adlandırırlar. Yəni ki, o vaxtı ermənilər həqiqətən böyük bir ilki edirlər. O vaxt ermənilərdə komandiri səhv eləmirəmsə Apo idi. Və onu da orada Andran Közov, həmin orada. Deyirlər olmuyor, Paganov. Yox, deyirlər, onun o, şey, fa- danışıq onun orada. Bu, boyda deyirlər. Danışıq. Ola bilər, onun bizdə də çox söhbətlər gedir, ancaq Andranikin olması hələ təsdiqin tabidir. Yox, döyüşdə de olmayıb, amma Sultan mənim o danışıq. O xəbər göndərir, o doğrudur. Doğrudur. Yəni o vaxtı Laçından həmin erməni dəstələri keçməsinin qarşısının alınması Qarabağda ermənilərin bütövlüklə zəifləməsini gətirib çıxardı. Və Qarabağda sonradan statusunu ki, verəndə ki, Azərbaycan tərkibində qaldı və bu hadisənin də çox böyük rolu oldu. Mən bunu əslində nəyə görə nümunə gətirdim? Həm bir informasiya kimi ki, din xalqımızın bilməsi lazımdır. Digər tərəfdən, orada bir təşkilatlanma vardır. Həm Xosrov bəy bir hərbiçi kimi silah məsələsində təşkilatlanmalar, informasiyada rol oynadı. Sultan bəy isə Laçının yuxarı zonasının, Kürfaz zonasının bəyiydi. O da xalqı təşkilatlandırdı. Yəni ki, bunların əlbir hərəkət eləməsi orada bizim qələbəmizə çalışırdı və s. Mən burada keçirən müasir dövrdə, 92-ci ildə döyüşlərimizdə, orada da bir il ərzində ki, Azərbaycan öz hakimiyyətini qurdu, xalqımız öz hakimiyyətini qurdu bir il ərzində. Hörmətli Rəhim bəy də söhbət elədi. 92-ci ilin payızında əslində Laçınlıydı. Biz orada bir qarış torpağın da geri qaytarılmasını biz izləyirdik. Demək olar ki, Laçın geri qaytarılmışdı. Bax, bilsin də, 92-ci ilin oktyabr ayında Laçın demək olar ki, geri qaytarılmışdı. Təxribat nəticəsində, təbii ki, bugün də həmin təxribatçılar, davamçılar Azərbaycanlılardılar və onların da, deməli, impuls verənləri Moskvadadırlar. Təxribat nəticəsində sadəcə olaraq qaytarılmış torpağı bir daha aldılar, ermənilərə təhvil verdilər. Yəni, biləsiniz ki, əslində 92-ci ildə axırında Qarabağ məsələsi bitmək üzrə idi. Xalqımız da həmin vaxtı biz yenə izləyirik, bugün də soruşuruq. Elə bir döyüş olmur ki, bizim türklər, mən 92-93-cü ilin, 94-cü ilin əvvəllərin döyüşlərini deyirəm. Bizim döyüşçülərimiz, onda biri əyləşib bizim, deməli, həm idarə heyətinin bu yaxınlarda seçildi, hörmətli Aydın müəllim. Deməli, bizim döyüşçülər heç bir döyüş deyilməyinlə qarşı vuruşda məlum olmuyorlar. Bax, bunu mən məsuliyyətlə deyirəm. O vaxt ki, Ruslar qarşıçılar, o vaxt ki, təxribat olub, onda bəli, torpaqları da demək olar ki, döyüşlər deyilməyinlər. Qarşı-qarşı döyüşdə biləsin. Biz məlum olmamışıq. O cümlədən Laçın ərazisindən Qarabağ ərazisində. Bütün bunları mən sağlamaqdan həm də məqsədim nədir ibarətdir. Hörmətli İradə xanım da çıxışında dedi ki, birləşir toparlanır və s. Təqribən bir həftə bundan qabaq, bizim də bir yüngülvari bir müşavirəmiz oldu, idarə etdi müşavirəsi. Orada da dedi, amma dedi ki, növbəti 12-ci, bugünkü yığıncağımız oldu, bir balaca geniş danış, amma mən bugünkü məclisimizin, tədbirimizin mahiyyətinə uyğun olmadığına görə təşkilatlı məsələdən geniş danışmaq fikrim yoxdur. Ancaq bir neçə kəlmə demək istəyirəm ki, İradə xanım, sizin sözünüzə mən əkçəyəm. Mən sizin o dediyinizə əks çıxmıram. Ümumiyyətlə, xalqımızda hər onun liderlərində belə bir təsəvvür oyanır ki, çağırışlarla xalq toparlanacaq. Toparlanma bir, əslində bir fiziki işdir, bir hərəki işdir. Çağırışlar hansı, hər biri xalqımızı ideoloji cəhətdən deməli, məlumatlandırır, ədalət ortalığa çıxardır, doğru haradadır, səhv haradadır, onu müəyyən edir. Deməli, təşkilatlanmaq üçün mütləq informasiyanı biz almalıyıq. Bugün də ölkədən xaricdə olan kanalların böyük əksəriyyəti internet kanallarıdır. Həqiqətən Azərbaycan xalqının informasiya almasında böyük rol oynayır. O cümlədən də Azər Freedom-də, digər kanallarda böyük rol oynayır. Bu etapı biz keçməliyik. Amma bu etap təşkilatlanmanın ilkin etapıdır. Paralel olaraq təşkilatlanma da getməlidir. Ötən yığıncağımızda biz təşkilatlanmanın necə getməsin, bir neçə bir əslində bir yolunu ünvari dedik. Mən demək istəyirəm ki, qoy bizi eşidənlər hər biri bilsin. Təşkilatlanma da bir texnologiyadır. Bu da bizim idarə heyətinin rəhbərləri bugünkü məclisimizdə təbii ki, iştirak edirlər. Onlar da bilirlər, biz də bilirik. Elə həyatımız bundan keçir. Xalqımızın da o ziyanları var ki, təşkilatlanmanın, həm də ki, fiziki təşkilatlanmanın necə olmasını çox yaxşı bilirlər. Bu insanların öz iş yerlərində, öz peşələrinə uyğun, öz ixtisaslarına uyğun təşkilatlanmasıdır. Bu, eyni belə deyək ki, əqidə sahibi olan döyüşçülərindir, qazilərindir, torpağı sevənlərdir. Bütün bunların təşkilatlanmasıdır ki, hal-hazırda ölkəmizdə vəziyyət durum elədi ki, bizim birbaşa yerlərə getməyimizdir, insanları çağırış etməyimizdir, yerlərdə vəziyyəti bilməyimizdir, həddindən artıq çətindir. Mən lazımsa da saxlaya bilərəm.
Çok sağ olun. Deyə bilərəm, yox. Mən, yəni ki, məsələn, mən getmişəm Qəbələdə, Qəbələdə götürmüşəm, bu faktdır, hər kəs bilməlidir. Çörək mağazasında götürmüşəm, 800 neçə nəfərini alır, deməli, bir dənə borç siyasında var. Bu, əslində, insanlara verilməlidir, sən çörəyi 800 neçə adam, düz orada ödənişlərdə olmuşdur. Qoy bugün ölkəni idarə edənlər, hörmətli cənablar, geçsinlər ilayətləri yerlərə düşəndə bir baxsınlar, görək, təkcə bu çörək mağazinlərində, o deməli, siyahıya baxsınlar ki, sənin vətəndaşın çörəyi də misyalı və bir ay ərzində pensiyana olmaq bilir. Deməli, xalqımız bunu bilməlidir. Bax, bu bir yoldur ki, hər yolda misyalı insanlara müraciət eləmək lazımdır ki, bəli, biz necə başlatılmalıyız. Mən bunu da deməkdən məqsədim odur ki, biz 100 il bundan qabaq qardaş Türk ordusu gəldi, təbii ki, orada bizimkilər də iştirak edər, öz kütləri surətdir. Bunu az təbliğ olunur, yəni ki, onlar təkcə azad eləmədilər, bizlə birgə azad elədilər. Biz o vaxtı təşkilatlanmış olsaydı, bu vaxtı təşkilatlanmış olsaydı, Bakı özümüz azad edərdi. Heç qardaşımıza da ehtiyac olmazdı ki, gəlsin bizə köməkdir. Və bugün də biz özümüzün sivil dövlətimizi qurmuş olardı, sivil hakimiyyətimizi qurmuş olardı. Yəni, hər bir şeyin, hər bir sualın cavabı təşkilatlanmadan gedir, xarqın strukturlanmasından gedir. Biz qısa müddət ərzində torpağımızı azad edərik, biz sivil dövlətimizi də qurarıq, biz təhsilimizlə nizamlayarıq, səhiyyəmizlə nizamlayarıq, biz gənclərimizin mənzilinə də təmin edərik, gənclərimizin ailə, əksəriyyəti ailə qura bilmirlər, bunu da qısa müddətdə həll edə bilərik. Mən sizin vaxtınızı çox aldım, əslində deyilə sözlər həddindən artıq çoxdur. Çox minnətdaram ki, diqqət mənə olasıdır. Mən hər birinizi bəli, fiziki təşkilatlanmaya, kim yerindən nə gəlirsə, biz Azərbaycan Xalq Hərəkatının idarə heyətinə də bizə müraciət edilməsi, biz birgə birləşib təşkilatlanaq. Çox sağ olun, Söz verilir AXH Binəqədi Şöbəsinin sədri, Təşkilat Komitəsinin üzvü, hörmətli Cavanşir bəy. Buyurun Cavanşir. Sağ olun. Bugün doğrudan da əlamətlər bir gün. Çünki bunun havra hadisəni bu cümlədən də mənim ailəm də çək. Elə 1918-ci ildə bugün 7 qardaşdan, yəni əmrlərindən bir atam sarıqalı, bu oqları 12 yaş olurdu. Qalan 7-dən bir də babamın həmin bu erməni daşnaqlarının yürəsindən düşdü gəlir. Ayət verdiyiz xarq olurdu, onları həmin ərazidə olurdu. Həmin dövrdə bildiyiniz kimi Andranik özü Türk ordusunda xidmət edirdi. Bizim yaşadığımız kənd kəmi qayanın ətləyində yerləşir. Qafan tərəfdən. O vaxt yaşayanlar danışırlar ki, demək, axşam o bir tərəfdən ermənilər. Yəni, burada elə bir qarışıq yox idi o vaxtlar. Aşıb gəldilər və araz qarına girdilər. Onlar qaydanda artıq hər birinin əlində xeyli silah sürsə. Demək, bunu təşkil edən bu Türk ordusundan uğranan silahları, erməni daşnaqlarını silahlandıralar. Bu, demək, araz boyu, ordubad, başına qədər. Bu kəndləri hamısı gəlib saçlıyilə. Yəni, orada da qarşılıyıb da gəlibdir, yəni, elə bir şey yoxdur. Və sonradan həmin qırın və oradakı bütün, demək olar ki, hətta uşaqları, qadınları tövbəyə gedib, qapısını bağlayıb, yəni bu dəhşətləri biz yaşayıb görmüşük. Ona görə də bu həmin vaxtdan gələndən sonra tanışırlar ki, elə ki, Türk ordusu hücuma keçəndən sonra deyirlər ki, bu Türk topunun səsidir, artıq qaçmaq lazım. Hətta onlar o qədər qorxublar Türk ordusundan ki, onlar tək bu Türk ordusu hətta oraya gəlib çatana qədər belə o kəndləri artıq belə-beləm eləmişlər, gediblər və sonradan orada qalan o Türklərin ki, qalmasına şərait yaranıb, yəni Allah insanlarını sağ eləsin, Allah onlarını şad eləsin o vaxt ki, o qaziləri, Türkləri, yəni bu həmin dövrdə onları yəni xilas edir.
Onlar da necə çıxdılar sonra dağa, daşa, yəni rumaşı harada ki, əldən qutarıb gecəyilə qaçırılmışdı. Biz onların arasında uşaqlar, kəndçilər, demək kəndlər başpapaqlı qoymayıblar hamısını görürlər. Və bunları biz yaddan çıxarmamalıyıq. Çox təəssüf ki, bayaq qeyd elədilər ki, bu günün nə günü olduğunu bilmirlər. Hələ biz əgər bu günün nə günü olduğunu bilməsək, gələcəyimizi də. Elə Qarabağda bu, belə olur ki, gedir əlimizdən. Bizə təsəlli vermək istəyirlər, ancaq biz buna qarşı, biz ayağa qalxmalıyıq, biz buna qarşı mübarizə aparmalıyıq. Lazım gəlsə, partiya müharibəsi eləməliyik. Sadəcə nə, maneçilik törətməsinlər. Bu günləri qeyd olundu ki, bizim ordunun tərkibində kifayət qədər Nəcməddin Sadıqov kimi və digərləri, onun əlaltıları kimi var ki, bizim milli orduda xidmət verən həmiz zabitlərimizi belə gözdən salıb kənar edirlər. Mən hətta fakt deyə bilərəm ki, hərbi akademiyanı fəxri fərmanla bitirən bir zabit gənc yaşında istifa etməyə. Halbuki ona Cənab İlham Əliyev diplomu təqdim eləmişdir. Ancaq onun ordudan getməsinə təhlükə elə bilər. Nəyə görə? Çünki o rüşvət almaq istəmirdi, haqsızlığa dura bilmirdi, onun başına nə oynar açdılar, bir Allah bilir. Yəni, belə faktlar var. Ancaq buna görə də Gürovan bəy gözəl qeyd elədi, biz təşkilatlanmalıyıq. Bizim göydə Allah, yerdə özümüz, millətimiz. Biz təşkilatlanmalıyıq, bəli, hər şəxsdə bu günləri bir cəsarət şey eləməlidir, görməlidir ki, yəni biz bu gün üçün yaşamırıq. Bizim gələcək gənclərimiz var, evlatlarımız var, nəvələrimiz var. Biz onlara nə miras qoyub gedəcəyik? Baxdınız, indi güya dəyərimiz stol keçirildi, ancaq orada əsl müxalifət çıxış eləyəndə əgər haqq danışırsa, bunları dövlətçiliyə qarşı deyirlər. Xeyr, bunlar dövlətçiliyə qarşı deyil, dövləti bizdən çox sevən yoxdur. Bizim o dövlətçiliyi uçuma aparanlara qarşı mübarizəmiz. Və bu xalq da birləşib bir yerdə mübarizəni aparmalıyıq, biz haqqımızı tələb eləməliyik. Dövlət axırı ki, sahibinə qaytarılmalıdır. Təşəkkür edirəm. Çox sağ olun, Söz verilir Halk Hərəkatı Qaradağ rayon şöbəsinin sədri hörmətli Agif bəyə. Bakının Rus işğalçı ordusundan və başdan əraslıqlanmış, başlanıqlardan sevilir. Azərbaycan çox keçmiş-keçmiş tarixi günlərini yaşayır. Bugün o günə qiymət veririk, nə etmək lazım, yəqin bizim talih qismətimiz gəlir qiymət verirəcək. Lakin ona baxmayaraq, bizim xalqımız həmişə mübarizə aparır, mübarizə edir, azadlığımızdan mübarizə aparır. Tarixdən hamımızda çox gözəl məlumdur ki, 1918-ci ildə, yəni Türk İslam, Türk ordusunun, Qafqaz İslam ordusu ilə birləşib, Yəni, Azərbaycanın o cümlədən Bakının erməni işğalçılarından azad edilməsi hamınıza çox məlumdur. 1918-ci ildə böyük ideologumuz Məmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə, onun ətrafında olan inqilabçı dostlar Şərqdə ilk demokratik cümhuriyyətin yaratdı. Xalq bir azad gün görmək uğrunda mübarizə qaldı, qeyd olundu. Lakin təəssüflər, çox təəssüflər, 23 ay Bu dövlətçilik davam elədi, lakin yenə Rus bolşevikləri tərəfindən Azərbaycan işğal olundu. 70 il biz Rusun əsarət altında yaşadık, onu hamıza məlum. Və nəhayət 1991-ci ildə böyük Məhəmməd Əmin Rəsulzadə ideologiyasının davamçısı, mərhum Elçi bəy, Onun ətrafında olan gözəl inqilabçı qardaşlarımız yenidən biz ikinci dəfə öz cümhuriyyətimizə qoşulduq, xoşbaxt günümüzə. Lakin bu da 11 ay getdi.
İstər istəməz, istər hər hansı bir adamın, o cümlədə mənim özüm də düşündüm, niyə biz beləyik? Niyə biz beləyik? Bunun sualı, cavabı çox sadə və elementardır. Yenə kənar qüvvələrinin Azərbaycanın işinə qarışması, elə o cümlədən sapı özümüzdən olanlar gətirdi bax bu günü Azərbaycan xalqına bu günü. İndi bugün biz çox ağır günümüzü yaşayırıq. Açıqını sevim. Mən özüm Əsmən Zərdab rayonlanam. Uzun illərdir Bakıda yaşamışam. Və 1988-ci il hərəkatında biz müstəqil iştirak eləmişik. Yəni, müəyyən təşkilatlanmada, o cümlədən meydanlara axışmamızda və s. və ilaxır. Biz çox ağır durumumuzu bugün yaşayırıq. Azərbaycan tamamilə boşaldı. İnanın Allah'a, and olsun. Bunu səmimi mən deyirəm. Haradasa, demək, Vladivostokdan tutmuş düz dəmir qapı dərbəndə dərbəndə 5 milyon Azərbaycanlı yaşayır. Bir kətdən, Komsomolska Amurda 100-dən yuxarı ailə, hələ bir kətdən, indi gedək qonşu kətlərə baxaq, hamısı kompakt bir şey, 20-25 yıllar aralanıb gedirlər, hələ gedənlər də var. Onun 70-80% orada yaşayan insanlar daimi qeydiyyatdadırlar. İşləyirlər, əziyyət çəkirlər, zülüm çəkirlər, hətta ona baxmayaraq qohum əqrəbələrinə, valideynlərinə, bazılarına, qardaşlarına pul da yollayırlar və okulun hesabına onlar qəd çay da alırlar. Vəzə, eləsi imkanlısı var, yollayır pulu qardaşının əmrisi, dayısı, kətdə, misal üçün ev də tikirlər. Azərbaycanda inanın Allah'ın olsun, demək o bölgələrdə, üzü qərb bölgəsində tutmuş, Şahkab, belə olmaq bölgələr ayırmasından və Şirvan bölgəsində ayırmasından bütün tikirlər hamısı oranın hesabına. Mən bugün nə arzulayıram xalqımıza? Xalqımıza bugün də gözəl natiqlər qeyd elədi. Mən də xalqımıza birliyə arzulayıram. Da o birlik bugün dedik, çıxdıq, getdik, yox. Yəni, doğrudan da təşkilatlanmalıdır. Təşkilatlanıb, bugün rejimə qarşı mübarizələnməlidir. Mən bir kəmə sözünün rəhməti mərhum Səməd Torğunun bir muğam payaması var. Orta məktəbdə Cəhəm Qozan mərhum deyir ki, muğam muğan olsa üç eylər, muğan tufan olsa üçü heç eylər. Biz bir olsaq, valla bizim birliyimiz əbəd olacaq. Bu qədər. Çox sağ olun, bəyəm. Söz verir bizim asakallardan çok hürmetli ziyalımız Elhan Bey'e hazırlaşır İmamımız ve Allah'ın. Buyurun Elhan Bey. Ben de evvelce toplandığı iştirakçılarla sağlamıyor ve onların gelecek faaliyetlerinde uğurlar hak ediyor. Çok sağ olun. Bizim tarihi dostumuz, tarihi çekmiş mübarekelerin təsrifatın gözəl verdi və ona görə tarixi mövqə etmək fikrində deyiləm. Digər yoldaşlar da tarixin mərhələləri xeyraq bu vərəklədilər, səhifələri açdılar. Ona görə də mən bugünkü vəziyyətləmdir ki, lazım olan şeylər demək istəyirəm. Yəni, əsrin əvvəlində dövlətimiz müstəqilliyin əldə elədi və sonra da qəsb elədilər, qəsd elədilər. Bir də əsrin sonunda, yenə də 93-cü ildə dövlətimiz müstəqilliyini əldə elədi, yenə də onu demək olar ki, ermənilər tərəfindən qəsd elədilər və qəsb elədilər. Və sonraki proseslərdə bu özünü sübuta yetirdi. Yəni, iqtisadiyyatın hansı sahəsinə baxırsan, baxırıq, görür ki, şəbəkələşmə gedir. Yəni, bir ailə tərəfindən istəyir idxal prosesi olsun, istəyir ixraç prosesi olsun, bir ailə tərəfindən hamısı mənimsəlidir. Yəni, götürək bir balaca iqtisadi analiz verəndə görürsən ki, bir kilovat elektroenerji başa gəlir bir qəpiyə, amma bu əhaliyə satılır 10 qəpiyə, orta hesablan 15 qəpiyə. Dünyanın heç bir yerində belə bir iqtisadiyyat yoxdur. Eləcə də götürək neft məhsullarını çarxı.
bir kub qaz tutaq ki, başa gəlir 3.4 qəpiyə ya 3.6 qəpiyə, əhaliyə satırlar bunu orta hesabdan 20 qəpiyə. Yəni bu əhali bundan bilmirəm nə dərəcədə məlumatlıdır, ya məlumatlı deyil. Yəni bu qeyri-adi, anormal bir iqtisadiyyat. Bu nəyin nəticəsidir? Bu onun nəticəsidir ki, həqiqətən də bu ölkənin başında dayananlar, ölkəni idarə etmək istəyənlər, bunlar idarə eləmir. Necə deyirlər, o rus demişlər, samatökuna gedir hamısı. Yəni bunlar necə istəyirlər? İstəyir o idxal məhsullarının gətirilməsinə, ərzaq məhsulları, istər dərman preparatları, istər istənilən formada hansı məhsul gəlirsə, iki qat artığına satılır, hansı məhsul gedirsə yerə də bunlar öz orada mənfəətləri verirlər. Bu xalqı düşürən, xalqın rifahı haqqında çalışmaq istəyən demək olar ki, yox. Bu da onunla nəticələnir ki, ona dəlalət edir ki, yəni hakimiyyətdə oturan qüvvələr tamamilə o milli mənsubiyyəti bizim xalqa, Azərbaycan xalqına mənsub olan mənsubiyyət deyil, tamamilə başqa xalqın nümayəndələri. Bu bir mənalı belədir, bunu başqa ad vermək olmaz. Bu, o nöqtəyə, ona görə də onun nəticəsi olaraq əhalinin əksəriyyəti, yəni iş qabiliyyəti olanların əksəriyyəti ölkəni tərk edir. Eləcə tikinti sahəsində, məsələn tikinti sahəsində mən çalışan bir uzun müddət mühəndis olduğuna görə deyirəm, bir kvadrat metr tikinti başa gəlir 200-230 manata, bunlar satırlar 1000 manata, 1200 manata. Dünyanın içində belə şey yox. Yəni belə bir şey bu qeyri-anormal bir, yəni iqtisadiyyatın anormal bir idarə edilməsi. Belə bir şey yox. İndi nəyə görə cəmaat məsələn, əmək tutaq ki 200 manat, 250 manat civarında gedirsə, amma tikinti, ərzaq və yaxud da dərman preparatları və yaxud da hansı sahəni götürsən götür. Tam bütün şəbəkələr bu bir dənə ailənin öz səlahiyyətindədir, ailənin idarəçiliyindədir. Belə bir şey, belə bir idarə etmə norması yoxdur dünyanın heç bir yerində. İndi mən bilmirəm, bizim millətimiz, bizim xalqımız buna necə baxır, necə reaksiyonu, həqiqətən də bunun bir dənə yolu var ki, yeganə yol təşkilatlanmaqdır, yeganə yolu ambisiyaları kənara qoymaqdır, yeganə yolu bu hakimiyyəti devirməkdir. İndi bəziləri çıxır, cənab prezident, hansı prezidentdən, hansı cənabdan söhbət eləmək var? Cənab hakimiyyəti qəsb edir. Bu legitim hakimiyyətdir. Legitim olmayan hakimiyyətdə necə cənab demək olar? Yəni bu gülməli bir şeydir. Onu mən yenə də bütün təşkilat, toplantı iştirakçılarına öz təşəkkürümü bildirəm. Çox sağ olun və hamıya arzulayıram ki, təşkilatlanmaq və insanları maarifləndirmək. Sağ olun. Çox sağ olun. Söz verilmiş AXH İdarə Heyətinin üzvü, Klasik Xalq Cəbhəsinin sədri, Azərbaycan Xalq Hərəkatının lideri Bir Mahmud Miraloğlu. Eşq olsun. Azərbaycan Xalq Hərəkatının bir lideri var, o Azərbaycan xalqıdır. Hörmətli xanımlar və hörmətli bəylər. Başlanğıcda mən təşəkkür edirəm Xaqanı bəyə. Bu dolğun, amma bu vaxtda sığa bilən bir məruziyyədir. Təbii ki, bundan artıq demək olmazdı, ona görə ona təşəkkür edirəm. Təşkilatlanma ilə bağlı söz deyənlərə, Qulağlan bəy başladı bu məsələni, ondan sonra da deyənlərə hamıya təşəkkür edirəm, sağ olsunlar ki, bizə vacib məsələ təşkilatlanmadır. Günün mövzusu 15 sentyabrdır, bugün 12 sentyabrdır, amma Bakının işğaldan azad olunmasının 101. il dönümünə həsr olunmuş bir toplantı keçirdirik. Bu münasibətlə mən bizi dinləyənləri, bizi izləyənləri, burada iştirak edənləri və yetkənləri, milləti üçün, dövləti üçün, ümməti üçün, torpağı üçün, vətəni üçün, bayrağı üçün çalışan hər kəsi təbrik edirəm. Və bu yolda şəhid olanların hamısına Allahdan rəhmət diləyirəm. Bu elə bir tarixi gündür ki, bu tarixi günü hər birimiz qeyd eləməlidir. Təbii ki, bu hakimiyyət bunu qeyd edə bilməz. İndi Xaqanı bəy orada bir xüsusi bir iştirik dedi ki, administrasiyada keçmişdə aparatda olan adamın da adını çəkdi. Bunlar bunu qeyd edə bilməz. Nə üçün qeyd edə bilməz? Bunlar
Azərbaycanda şəhidlər xiyabanında Türk şəhidliyində olan bayraqları indiriblər. Onlar bunu qeyd edə bilməzlər. Uzun zaman çalışmışıq ki, o bayraqlar təkrar yerinə qaytarılsın. Türk şəhidliyində yüksələn Türkiyə bayraqlarını və Azərbaycan bayraqlarını da ondan bahəm indiriblər. Adını da qoyublar bayraqlar xiyabanında. Ya, laf yaxşı. 10 dəqiqə qaldır. Bu adamlar bunu edə bilməzlər. Bir məşhur professor bir dəfə bir qeyri-adi bir şey dedi və sonra yaraşdırmadı da bunu. Dedi ki, Rəsulzadə Azərbaycan Respublikasının bayrağını Azərbaycan parlamentinin üzərinə qaldırmışdı. İlham Əliyev onu 138 metrə yuxarı qaldırdı. Yəni bir 7 və 138 metr. Azərbaycan professoru demişdi, dünyasını dəyişib də başqadır. Ancaq adamda təbəssüm doğurur. Hanı indi o bayraq? O bayraq meydanındakı 138 metrəli bayraq. Hardadır o indi, hardadır, üzr istəyirəm. Siz bilirsiniz, orada nə qədər yeyinti oldu, korrupsiya oldu, o batdı, artıq bayraq meydanı çöktü və bayrağın, o dirəyinin üstlərində bayrağı qaldırmaq indi mümkün deyil. Aqsaqqal və alim çox gözəl dedi ki, bir ailənin əlindədir itxan, ixrac. Amma istehlak bütövlükdə bir ailənin ancaq əlindədir. Hər şey ancaq onlar yeyirlər, onlar qabardırlar, hər şey ancaq onlarındır. İdxal-i ixtirasiyyət olmasa bir hissəsi kiminsə bir iş adamı var, kiçik, böyük və s. filan. Amma istehlak bütövlükdə onlardır. Hər şey onların əlində. Mən bu hadisədən, bu tarixdən danışanda hər kəsin bundan bağlı çoxlu xatirələri var, bilgiləri var tarixdən, tarixi bilgiləri var. Aybəniz xanıma təşəkkür edirəm, bizim üçün xatırlatdı ki, Qədir Əfəndinin məzarını ziyarətə aparır, nənə aparır öz balalarını. Təşkilat mənim üçün daimi yadımda saxlayıb və təşkil edəcəyim bir fakt oldu bu və deyir ki, bu sizin babanızdır. Bəli, o bizim hər birimizin babamızdır. Eşq olsun önəniyə ki, öz balalarını belə təşkil edir. Bir nənə tanıyırdım mən, həm 5-ci ili görmüşdüm, 1905-ci ili, həm 1918-ci ili görmüşdüm. Nəvələri və nəticələri, indi onları buradan salamlayıram, onun bütün ailə üzvlərinin nəslində nəcabətinə salam deyirəm qalanlarına. Özünə Allahdan rəhmət diləyirəm. Həmail nənə 18-ci il hadisələrindən danışanda, o zaman o bir cəhvan yeni yetimə qız idi, özü danışırdı belə. O ayağa diş qalxırdı. O qədər diş qalxırdı, elə bil ki, əsgər qalxırdı. Amma adi vaxtda onu 3 nəfər zorla ayağa qaldırırdı oturduğu yerdən. 3 nəfər nəvəsi, yaxud oğlu, oğlanları dünyasını dəyişib qalanlar da var. Allah uzun ömür versin, ölənlərə də rəhmət eləsin. Və nəvələri çoxdur, nəvələrinə uzun ömür, can sağlığı. Mən o nənəni görəndə heyrətlənirdim hər dəfə. O ondan elə danışırdı. Allah ona ömür verdi, 88-ci ildə gördü. İkinci bir hadisə, elə Qədir Əfəndinin Qafqaz İslam ordusu ilə bərabər gəldiyi vaxtlarda olan bir məsələdir. Və bizim orada kifayət qədər, indi Xaqani bəy dedi, orada döyüşçülərimiz olub, özümüzün yerdir, kəşfiyyatçılarımız olub yerdir. Amma kütləvi şəkildə Azərbaycan insanı o zamanki və o cümlədən indiki də bu məsələyə hazır olmayıb. Ona görə məcburən bu və ya digər dərəcədə kimin əlində silah var, kimisi əli silah tutur, onlardan istifadə olunubdur. Və onlardan birisi deyib ki, mən əsgərlərdən, zabitlərdən öyrətməliyəm yerli əhalini. Bunlar döyüşməyi öyrənməlidirlər filan və deyir ki, hə, bu tutduqları yerdə qətlə yetirdikləri, öldürdükləri və cəbərtdikləri erməni əsgərlərindən sonra qalan küçüklərini də məhv eləməkdən ötürü deyib ki, sən ged içəri, bunu da həll elə. Görür ki, içəridən səs gəldi, güllə səsi gəldi. Amma hiss olunur ki, əsgərlər bunu gözəl bilirlər ki, güllə ətə dəyəndə ayrı səs verir, güllə boşuna gedəndə ayrı səs verir. Hiss edir ki, güllə ətə dəymədi. Gəlir, deyir ki, yavrum, sən nə elədin? Deyir ki, yazığım gəldi. Deyir, balam, mənim 70 il bundan sonra bura gəlmək imkanım yoxdur, təşkilat bir də bura qayıdım. Dediyi kimi də olur, 1991-ci ilə gəlib çıxır. Gəlir çıxır 1988-ci ilə, 89-cu ilə gəlib çıxır. Mənim bir də bura gəlmək imkanım yoxdur. Bundan sonra qələt elə, əmri yerinə yetir. Və bundan sonra əmri pozma. Bu cür məsələlər var. Və bir də yadımıza düşən, hamımızın xatırladığımız məsələlər var ki, Çanaqqala keçilməz deyən Səid Çavuş nə elədi? Tək qaldı, bir bayraq qaldı, bir top qaldı, bir top mərmisi qaldı. Amma Çanaqqala keçilməz oldu. Türkiyə filas oldu, Çanaqqalada qalib gəldi adam. Bizim də, üzr istəyirəm, inandan başqa, hətta tək qaldı, tək. Səid Çavuş tək 276 kiloqramlıq mərmi ilə bir yerdə. Allahı, özü, mərmi və tək, özü də qulaqları da sağır. Qulaqları da artıq tıkkar oldu. Amma qalib gəldi. Atdı o mərmini, batırdı o gəmini, o məşhur gəmini, batmaz filan gəmini batırdı. Bizim yenə də belə bir Səidimiz var, mübariz.
nümunə göstərir bizə. Hə, burada məsələ nədir? Biz bu hakimiyyətdən istədiyimiz nədir? Bu hakimiyyətdən tələbimiz nədir? Bizim qeyrətimiz var. Hakimiyyətdəki əmr verənin qeyrəti çatışmır. Bu olmalıdır. Bu mütləq və mütləq olmalıdır. Və Bakı təzədən bugün işğaldan azad olunmalıdır. Bakının bugün 101 ildən sonra belə yenə də azad olmağa çox böyük əşəd ehtiyacı var. Nə üçün var? Ona görə ki, torpağımız işğal altındadır. Bakı işğaldan azad olunmalıdır. Ya bu adam əmr verməlidir, Qarabağı işğaldan azad eləməlidir, ya da getməlidir. Başqa əvazı yoxdur. Mümkündür. Yəni, bu məsələni etməsə əgər, onu getməlidir. Ya getməlidir, ya getməlidir. Bunun ikinci, üçüncü, başqa bir yolu yoxdur. Ona görə də mən bugün bu məsələlərin üzərində elə sizlə deyən kimi çox dayanmaq istəmirəm. Şəhidlər xiyabanında təkcə bayraqlar götürülmədi. Şəhid Türk şəhidliyindən bilirsiniz ki, burada bir şəhidlər camisi var. O cami bağlanıb bu hökumətin fəaliyyəti nəticəsində. Caminin də bağlıydı bu. Özü də deyir ki, başqa şeylər danışır, başqadır. Nə üçün? Ona görə ki, onu Türkiyə Cümhuriyyətinin Diyanət Vəqfi tərəfindən inşa edilib və hədiyyə olunub şəhidlərə. Ora adam çox toplaşar cümə namazlarında. Ora şəhidləri ziyarət edənlər çox toplaşa bilər. Bunu buna görə edir. Bu qırğının adı, bu qətliamın adı, yəni Türk İslam ordusunun fəaliyyəti bundan ibarət idi ki, o Türk müsəlman soyqırımına son versin. Və bizim üçün Bakını paytaxt eləsin, buna da nail oldular. İndirin özündə bu istiqamətdə iş görənlər, bir neçə il bundan qabaq bir tədqiqatçı mənə müraciət elədi ki, dedi, bir dəhşətlə üzləşmişəm. Bakı, Azərbaycan Dövlət Tarix Muzeyində 18-20-ci illərin arxivinin şöbə müdürü erməni deməkdir. 5-6 il bundan qabaq. Bu, deməli, məşhur mərəzə yaxınlığında o dərədə bizim qırılanlarımız var. Nərman kəndində qətlə yetirilənlər, bu həndəvərdə, Qobustan həndəvərində olanlar. Bunların arxivləşdirməkdən ötürü, tədqiq eləməkdən ötürü getmişdi. Axırda da rəsmi ilan var. Bizə indi baxırlar, kimsə axşam yəqin başqa əcaib qarayib səs çıxardacaq. Əlimizdə arayış var. Həmin şöbə müdürünün ilkin adı, soyadı, ata adı haqqında. Dəyişdirilmiş adı və əvvəlki adı. Yəni, xanımlar bağışlasınlar, izləyənlər də bağışlasınlar. Belə, bu adamlar adətən xanımlara aid olunurdu. Qızlıq familiyası, sonraki familiya. Yəni, bunun kimi bir məsələdir. Və bu da öz yerində. Mən indi bu söhbətimi biraz uzun olmasın deyə sizi, hər kəsi bir daha təşəkkür edirəm, təbrik edirəm. Və bir təbrik ünvanlamaq istəyirəm indi öz adımdan ki, Şanlı Qafqaz İslam Ordusu 101 il əvvəl Bakını işğaldan azad etməklə şərəfli bir tarix yazdı. 15 sentyabr 1918-ci ildə yazılmış bu zəfər tarixi vətən, torpaq, dövlət və bayraq uğrunda savaşanların hər birinin bayramıdır. 15 sentyabr millətini sevən, torpağını azad edən, dövlət quran, bayrağını göylərə uzaldan və dövlətini bərpa edən insanların bayramıdır. Bakını işğaldan azad etməklə bu bayramı Allahın lütfü ilə Türk dünyasına bəxş edən Ənvər Paşa, Xəlil Paşa, Nuru Paşa başda olmaqla Qafqaz İslam ordusunun qurucularına, bu ideyanın müəlliflərinə, Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşlarına, bu yolda şəhid olanlara Allahdan rəhmət diləyir, yüksək müqəddəs ruhları qarşısında baş əyirəm. Son 101 ildə yüzlərlə problemlərlə üzləşən Azərbaycanın müstəqilliyinə, Quzeydən, Güneydən olan təhdidlər, dilimizə qarşı olan baskılar, milli azadlıq hərəkatının nəticəsində dağıdılan imperiyadan sonra şəklini dəyişən imperiya nökərləri, dilimizdə danışan, adı adımızdan olsa da özü özümüzdən olmayan düşmən dəyirmanına su tökən iqtidar sahibləri, tarifimizə qarşı səlib yürüyüşü yapanlar, savaş bitməyib. Bütün bunlar Bakının, Azərbaycanın hələ də azadlığa ehtiyacı olduğunun göstəricisidir. 15 sentyabr işğalda olan torpağını azad etmək vəzifəsini yerinə yetirəcək şərəfli Azərbaycan əsgərinin də bayramıdır. Şəhid dədələrinin ruhunu şad etməyə qadir olan Qarabağı işğaldan azad edib vətəni bütövləşdirmək missiyasını ləyaqətlə yerinə yetirəcək Türk-Azərbaycan əsgəri bayramı mübarək, vətənsevərlər bayramınız mübarək, dövlət quranlar bayramınız mübarək, müstəqilliyimizi bərpa edənlər bayramınız mübarək, hər birinizin bayramınız mübarək, Bakı bayramın mübarək. Çox sağ olun, Məhəmməd İmam da dəyərli çıxışına görə. İndi isə söz verir Azərbaycan Xalq Hərəkət Gənclər Komitəsinin üzvü, hörmətli Xəyyam bəy. Buyurun Xəyyam bəy. Xoş gördüyünüz və artıq sözə yəqin ki, əlavə etməkdir. Qalmır, hər şey tarixə nəzər salsaq, görünür.
Və mən də qoşuluram Mir Mahmud bəyin dediyi adlı sözünə, ya Qarabağ azad et, ya da istifad ver get. Və buna çox tanışma fikrim yoxdur. Özür istəyirəm, bu qədər. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Söz verilir, hörmətli Zahid bəy. Azərbaycan Xalq Hərəkatının çox dəyərli ziyalılarından biri, ağsaqqalı. Bizim çox böyük dəyər verdiyimiz, sağlamlıq arzuladığımız və daim bizlə bir yerdə olmağın, bu mübarizəni qalibiyyətlə başa çatana qədər bizim yanımızda olmağın Allahdan və özündən şəxsən xahiş elədiyimiz Zahid bəy, buyurun. Çox hörmətli xanımlar və bəylər, mən sizin vaxtınızı çox almayacağım. Demək də fikrim odur ki, bizim bu Azərbaycanı xilas etməyin yolu çox asandır. Əsas bilə lazımdır bu, 10 dənə erməni bu Azərbaycandan məhv etmək. 10 nəfər ermənin əlində acil qalışdı Azərbaycan, 10 milyonluq var. Bunları biz rədd edəsək, qorxuqlar, ondan sonra bütün işlərimiz düşəcək qaydasına, Qarabağ da həll edəcəyik, insanların da vəziyyəti yaxşı olacaq. Təhsil, siyasi, hamısı yaxşı olacaqdır. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, canım. Söz verilir AXH İdarə Heyətinin üzvü, çox hörmətli Hacı Tahir. Buyurun. Azərbaycan Şəhidi Nurəddin İsmail Ərəfdən Şəhidi İslamçı olaraq, Hacı olaraq, Türk dünyasının mən səfarət demirəm ki, İslam'a millətimizə çox böyük fayda gətirdilər, böyük uğurlar gətirdilər və bütün dünya örnək olacaq bir məktəb qoyub gəlirlər. Təqarət duyurunu haqsı bir millət qarşımdan qurur duyurlar. Belə ki, fikrimi əsaslandıran ki, Azərbaycan bunun taleyi, yəni İslam dünyasının ayrılığından sonra başına gələn müsibətlərdə Azərbaycan xalqının dəyanəti, onun mübarizliyi bir böyük məktəbdən keçmişdir. Bu böyük məktəbdə Quranın təsirindən, Quranın bizə verdiyi böyük nemətdən idi. Yəni, Əli Vəliyevin bir cür tərman əsəri kəsəri yadındadırsa, orada Cəbrail və İbadullah qardaşlarının bu ermənin baskılarından qorxmayanlar, çəkinməyəri və Quran son anda yaralanmış halda bir-birinə Quran oxuyaraq ötürüblər. Böyük bir məktəb idi. Və bu, Napoleon özü də xatırladırdı ki, bu kitab nədirsə müsəlmanların əlindən alır. Çünki onlara başqa cür təsir eləmək mümkün deyil. Aparılan bütün oyunlar, aparılan bir Qarabağ məsələsi də məxsusən, bu, mən görmüşdüm, bu tramvayda görürsün, oğullar bir xanımın ya kimisə qolundan bir tərəfdən vururlar, digər tərəf cibindən Kaşılıqın yanına uğrayırlar. Bir oğurluq bir məndəydi və bu bizə deyirlər külbaş. Külün ağırbaş, yeri külbaş. Tonlarla odun yandırılır, tonlarla odunun yanından sonra qalan nədir? Kül. İnsanların ömürlərini bir yerdə xərclədirlər və ondan digər məntəqədə başqa bir qazan gəlməlidir. Təsəvvür edin, bu yaxınlarda da dolların kursunu yendirdilər aşağı. Həm də neftin, barelin qiymətini saldılar aşağı. 1 dolara idi da, belə deyil. 1 doları yendirdilər aşağı, dolların da qiymətində gəlir. Su qiymətində buradan daşıdılar apardı. 15 sentə düşmür, 15-16 sentə düşmür. Bir dollarda gəlir. Baden-Baden mavi gecələri üçün var, deyək ki, Fransız xalqı kefələr. Bu insanların buradan olan cəsarətlərinin, düşüncələrinin, zəhmətlərinin hamısını oğurlayıb aparırlar, buradan daşıyıb aparırlar. Mən demək istəyirdim ki, bizim bir şanlı tariximiz var, bu şanlı tarixdə İslamdan bəhrələr dedim, bəhrə apardığımız halda bu
Bugün biz nədən bu qədər aralı düşmüşük, nədən biz qorxu, vahimə içindəyik? Bizi azada bilməzlər. Biz İslam dünyasından, İslamdan, Qurandan əl çəkməyəcəyik. Bu oyunları kimlər qurublarsa istəyirlər ki, vəzifələrdə kimlərdə artıq baxarlar, kim aparırlar, o adamlar ki, qorxarlar. O adam ki, dində deyirlər, o adamlar ki, yaçarlar, o adamlar ki, nə bilim, ən aşağı tamaşkar, yaltaq insanlardır. Və bugün bu problemlərin içində biz digər qüftə dayanmış mərdanə, kişilik nümunəsi göstərən iradəli, cəsarətli, şücaətli, heyrətli insanlar da kənardan tamaşaçı olmuş. Və biz nədən təqdimat edə bilmirik ki, bizim özümüzün bu qəhrəman simalı, qəhrəman təfəkkürlü insanlarımız meydanda qalibiyyət olsun və hakimiyyətdə təmsil olunsunlar. Demək, burada bizim məğlubiyyətimiz buradan götürülür. Biz iki qütb arasında qala bilmərik. Ya həddən artıq ədalətli tərəfində gedəcəyik, ya məhv olacaq. Həddən artıq deyək ki, o zəif təbəqə, yəni mənfi tərəfə yönəlmiş o maviyyət sistemindən biz uzaq olmalıyıq. Ona görə çox istərdim ki, bu dəyər verən qardaş parasını dəyərli fikirlərinə görə mən başqa əlavə eləmək istəyirəm kimlərsə Azərbaycanlardan məxsusən İsmailədə kömək eləməyibdir, Murufaşıya yama gənə fikrinə gəldi, deyəm ki, bunlar hamısı tarixdə olubdur və o bizim bütün üzab gətirmir. Kimlər ki, bizdən ötən əsrin əvvəllərində nələr zəhmət çəkir və heç nə itmir. Quran deyir ki, fəmən yəməl mithqələ zərrətin xayran yaradu, fəmən yəməl mithqələ zərrətin şərran yaradu. Deyir, zərrə qədər, xardal dənəsinin zərrə qədər olan insanın çəkdiyi zəhmət boşuna getməyəcək. Qalibiyyət bizimlədir, haqq bizimlədir. Biz Allahın mülkiyyətindəyik, Allahın buyurduqlarını əməl eləyərək qalib olacaq. İnşallah, təşəkkür. Çıxış eləyəndəriniz var bir neçə var. Özgə kimlərsə çıxış eləmək istəyirsə, xayiş edəyim bir de sorun. Hüseyin Bey, söz verirəm Hüseyin ki, növbə sizindir. Buyurun. Buyurun. Mən düzdə həmişə axırda deyirəm sözümü. Ona görə söz vermişsiniz. Ancaq sözümün canımızı küp düzdə. Hamı deyir, hamı da düz deyir. Xayiş edəyim. Divizyalar çəksin burada. Hüseyin Bey, sözünüzü göstərim. Əla, əla, əla deyirlər. Şöhbət ondan. Ancaq bir şey yoktan çıxardırlar ki, rejim getməyincə heç nə eləmək olmayacaq. Bu bir. İkinci bir tərəfdən Elyas Mirzəyevi Tanisədə gördüm, müalicə eləyə bilmək ki. Heç kimin də gözü çatmaq. Rəhmətlik yolda çatdım. Mən o zaman ağladım. Ancaq sözümün canı oldu ki, axıdı. Allah rəhmət. Ancaq ki, nə ilə bu rejim heç nə eləmək. Biz deyirik təşkilatçı. Təşkilatçı dildə deməkdən deyirik təşkilatçı. Qoy, Qurban Məhmədov bəy eşitsin, mən 13-14 aydır yayıram, Azər Fredum. Eşk olsun. Azər Fredum yayıram. Eşk olsun. Ancaq ki, mən ona Skype-dan deyirəm, ala bilmirəm. Bu deyək, özüm yazıram, özüm paylayıram. Avtobusda, metroda, bütün Bakı kəndə ətrafında, hər yanda yayıram, hər gün. Bəzilərini yaşa kişidir, təpərdir, o oynayırsan. Deyirəm, o nədir? Deyirəm, heç olmaz. Deyirəm, mənə qızız, bax. Deyirəm, mənə sənlə Qarabağ olmalıdır. Belə adamlar, cavanlarımız başa sarılır. Bəzi cavanlarımız var, deyir, bəli, bir, deyir, baxım. Baxaram. Mən bu qədən cəmatı 14-15 aydır mən keçən ilin iyunundan yayıram. Ancaq ki, bəzi mənfur insanlar ki, erməni pərəstdir. Hətta mən ona deyirəm ki, sən nəyə yaşıysan? Bilim görür ki, hardan çıxdır.
Söz verilir, hörmətli ziyalımız Alım əllimə, buyurun. Üzvləri, biz bugün önəmli bir hadisəni qeyd edirik. Bu, Türk qardaşlarımızın Azəri, hətta elə Azərbaycan deyə, Azərbaycan torpağını xilas edilməsi gəlir. Onların son gəlişi, yəni Bakıya, Bakıya, Şamakıya, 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 İndi onlar yəqin Qazani müəllim bunu dəqiq edir. Bütün gəldiyi yollar, hamısı dağlar, dərələr, təpələr, heç bir düz yolla gəlmişdilər. Nə qədər silahlar, nə qədər gəlmək ki, onları çox təbii bir vəziyyətdə gəlmişdilər. Ancaq nail olubdular. Və bugünkü günə şükür ki, bizlər qalmışıq və ölkəmizdə yaşayırıq. Mən o sahələrin hamısını demək istəmirəm. Mən onu demək istəyirəm, Azərbaycanda hal-hazırda elə bir vəziyyətdir ki, heç kim, hamı biri-birinə nə o vasitəsi, hələ bir şey deyə bilər. Ancaq elə bir sahə deyə bilməzlər ki, doğrudan da bu sahə xalqa qulluq edəsin. Hətta mənim qonaqlarım olurdu düşünürlər, deyir, bizim polislərimiz xalqa qulluq eləmək üçün yaranmaqdır. Və bütün sahələrdə heç elə bir sahə yox. Bəlkə mən bilmirəm bu sahələri, elə bir sahə varmı ki, doğrudan da xalqa qulluq edəsin. Adi, hər bir şeylə bir aliyə, bir yerə toplaşır. Bunu toplurlar, götürürlər, mənimsəyirlər və müəyyən bir yerdə yol dikmək istəyirlər, tutar. O prezident fondundan alır. Prezident fondundan da deyirlər ki, bu prezident fondu nə qədər olar ki, Azərbaycanın fondu olandır, hə? Azərbaycanın bu qədər vergilər yığırlar, tutaq ki, pensiya atırırlar 2 manat, Zakkərdən gələn gəlir, 60-70 manat, elə olur 100 manat. Xalqın da bugünkü günə düşməsinin səbəbidir. Ancaq bizim başlarımız deyir, bunun xalqı biz maarifləndirək və ya bunu da və s. Ancaq bu ideyası bizdən olmayan qüvvələrdir. Onlar da öz xalqına qulluq elədiyini görür, biz bugünə salırlar. Nə ziyalının hörməti var, nə ziyalını sayan var. Yazıq ziyalı neynəsi? Orta məktəbə təsəvvür edən ki, indi mən məlum olduğuma girdim. Orta məktəbə heç dərsə getməyənlər, ümumi tərbiyə görməyənlər işdirilir, gəlir çıxır və bu hara gedər, doğrudan da xalqın bədbəxtliyinə aparır. Onun bizim əlimizdə elə bir vəsait, elə bir şey yoxdur. Nə qədər, ya televiziya, kasıb, biz arxalandığımız Allah başımızın üstündədir. Ancaq reallıqdan da çıxar, əmək var. Elə bir reklam yoxdur, elə bir şey yoxdur. Mən Azərbaycanın bugünkü günündə real bir xalqa tərəf adım atan yoxdur. Bütün mağazalar hamısı ona işləyir. Bütün nə qazlar hamısı. Bunun yanacağıdır. Özümüzün benzinimiz ona benzin bu qiymət açadır. İmamı da deyir ki, bunu xaricdə düzəldirlər, gətirlər, yenə bizə satırlar. Məyyən şeylər, güya ki, özlərinin gələcəyini qururlar. Hər birinin özləri və bu qardaşım dediyi yaxşı ki, ağrıma gəldi ki, doğrudan da xaricdə işləyən adamlar bu öz qardaşına, anasına atılır. Çünki yaradır ki, bunlar sadayız olmasa insan kimi yaradır. Ancaq bunlar özləri sinəsinə deyir ki, bir yollara baxın, evlərə baxın, maşınlara baxın. Ancaq bunların hesabına deyirlər. İnsanları ən pis bədbəxt vəziyyətə salıblar. Mən bizə şey deyim ki,
Mən yəni bu Hüseyn bəy dedi məndən qabaq ağsaqqal indi sən onu bil ki ən yaxşı söz sizə verildi ki çünki yalan sözü siz deyirsiniz. Bilirsiniz nə tərdi? Məsələn mən dünən akşam canlı bilirsiniz, Turman bəylə arasında söhbət gedəndə 6000-ə yaxınlaşdı canlı bağlantı. Bu o deməkdir ki, bizi 6000 adam izləyir. Bu adamlar nə edirlər 6000 adam? Gündə bir adama ya iki adama Azərfi Neydumumu sadını yazar, orqasını yazar, verir, ha qardaş saat 9-da başlayır. Buna bax və təbliğ olunları. Bir də ən çox bu şahsının reklamı getməlidir ki, onlar bilsin ki, ayağa durub sabah gələndə nə üçün gedirlər? Nə səbəb gedirlər? Bu meydan xahiş lazımdır ki, müəyyən müddətdə tutaq ki, bir dəfə, iki dəfə, üç dəfə söhbət arası, yəni xalq bilməlidir o kasıb ki, bu gedəndə heç olmasa bunun qazı pulsuz olacaq, şunu pulsuz olacaq və yaxud da çörəyin qiyməti, kasıb nə yer? Çörək yer, soğan yer, kartof yer. Olsa pendir. Olsa da bir yerlə keçsə də biraz da pendir. Yəni bu şeylər o adama kasıb kütlənin özünün düşünüb də başa düşdüyü səviyyədə çatdırılmalıdır. Ondan sonra baxın belə. Mən bunu təşkil edirəm. Bir də ki, həmin adamlar xahiş edirəm ki, bir adamı bir adama həmin o yazını verəndə desin, sən də bir dostuna da. Hayır. Çox sağ ol, abi. Hüseyin bəy, mən son işlə məşğul. Hörmətli bəylər, hörmətli xanımlar. Bugün bu məclisdə çox dəyərli insanlar iştirak edir, açıldır. Bu, Alı bəyin son sözündən götürərək, mən deyim ki, məqsədli, iradəli, əxlaqlı, Allahın sevdiyi, tanıdığı 5 nəfərlik qrupda istəsə böyük bir ölkədə çevirmiş elə bilər. İstənilə şeyin ayrılırlar. O məqsəd düzdürsə, xalqa inanacaqsa, gec, tez, uzun müddət arxada da qalsa, niyyət doğrudursa, axırı gəlib bir gün çıxacaqsa. Ona görə, mən görəm ki, yalnız bizim bu zalda olanlar deyil, siz bilirsiniz, üzvlərdə sayı şükür Allaha ki, minləri keçib artıq. Yalnız bu zalda olanlar belə, axıra qədər, bu əqidədə, bu imanda, bu inanda, doğru yolla hərəkət eləsə, inşallah biz ölkədə normal hakimiyyət də quracaq, biz ölkədə ərazi bütövlümüzdə təmin edəcəyik, biz ölkədə hamının sevdiyi, qəbul edəcəyik bir cəmiyyət də yarada biləcəyik. İnanın buna, Allahın köməkli ilə biz bunları eləcəyik. Sadəcə olaraq bu məsələdə dayanmadan, dönmədən, sonmadan getmək lazım. Bu məsələdə mübarizə aparmaq lazım. Və hamımızda ağa bayaq gözəl bir misal çəkdi, mənim yadıma düşdü, biz bu Türk şəhidliyində bayraqlar Türk məhsizində əndiriləndə biz bir yerdə idik. Bağlandı. Biz ağa ilə bir yerdə idik, onda məhz belə həmin günü bir yerdə getdik, şəhidliyi ziyarət elədik, orada çıxışlar elədik. Ondan sonra gəldik Türkiyə səfirinin qarşısındakı Atatürk'ün heykəlinə gül qoyduq və s. Yəni Azərbaycan hakimiyyətində də dərs keçdik ki, bütün o neftə olan münasibətlərə, digər münasibətlərə baxmayaq, Azərbaycanın Türkiyə münasibətləri hakimiyyətlərin münasibətləri deyil. Azərbaycan Türkiyə münasibətləri bir millətin münasibəti bir-birinə. Türk şəhidliyinə hakimiyyətdə kim olmasından sonra olmayaraq bayraqları əndirmək heç bir hakimiyyətin haqqı, hüququ deyil. Ona görə ki, bu dövlət olandırırlar. Bu hakimiyyətdə olan toplamı və onların bütün əsabələri, onların bir əsgərin gördüyü qədər iş görmürlər bugün Azərbaycan. Bayrağını tanırdılar. Bəli, o bayrağı görəndə hər dəfə bilirdilər ki, bura nə qədər yararsız adamlar, ona görə öndəmişlər. Ona görə mən bir daha bildirirəm ki, qardaşlar, bir daha deyirəm, biz təşkilatlanmalıyıq, biz doğru yolduyuq, biz bir-birimizə arxa dayaq olurlar, bu prosesə aparmalıyıq. Biz Azərbaycan xalqının bugün inandığı, hər yerdən etibar elədiyi bir təşkilatıyıq. Bizə bax, bura toplaşanların hamısı demək olar ki, sönülür toplaşır. Varın heç birini biz zorla gedib evlərindən təbliğat aparıb gətirməmişik. Var hər bir ölkədəki vəziyyətdən narahat olaraq, ölkədəki vəziyyətin Azərbaycanın xeyrinə işləmədiyini, Azərbaycanın ərazisinin bərpa olunmağının zərurdan və bir daha xatırlayıram ki, bizim bundan tədbirlərimiz çatır. 15 sentyabrda bizim tədbirlərimiz olacaq inşallah ya bu
biri bəllidir ki, biz Aziz Ələdə olacaq, o 100% artıq onu razılaşmışıq ki, ondan başqa buradakı Türk şahidliyinə bizim özünün gedəcək, nümayəndə heyətimizin gedəcək məsələləri də araşdırandan sonra sizlərə, dəyərli qardaşlarımıza, bazılarımıza əlavə məlumat verəcəyik. Hər birinizə bir daha təşəkkürümü bildirirəm, çox sağ olun, gəldiniz. Dəyərli vaxtınızın tədmin keçirməyə sərf edin. Çox sağ olun, Allah sizə razı olsun. Ehtiyat kimi mən də sizə kömək edeyim yəqin ki. Dəymə, borcumu alındı mı? Hə, mən də Səndən biri xahiş edirəm. Buyurun. Mən nə təhəmmüm ki, Skype-dən olmaq zaten çəkirəm. Çəkirəm, bir söz. Baxın, mən Skype olmaq. Baxı tərkəm yox. Onu da çöndür çəkirəm. Hə, bir hə. Qoşu mən saxlayım. Bu hamısı. Hə, mən deyim, nə qat olun, burda. Qarşı kimin var? Qarşı kimin var? Qarşı kimin var? Qarşı kimin var? Ben yine o uşaqları yığıp görüşürüm. Sen ne bileyim diyeyim abi, ben yazdım. Sağ olun. Sen ne sevişkan da tanıştın. Tamam be. Şimdi lütfen bu kadar gelmeyin ki sizi çekin çıksın. Ben çıkmam için şöyle gitmeyin. Yaşın kızlarım. Her gün gündüm. Sağ olun. Aksakal Qurban bəy ürək sözü deyə bilərsiniz. Dedin? Hə, açıqdır. Qurban bəy, qurban olum sənə. Mənim Skype-im olar, bu telefonla. Neçə aydı mən zəng edirəm, kontr gedir, amma siz də açmırsınız. Skype-imi niyə açmırsan? Sənə qurban olum. Mən istəyirəm sözümü orada da deyəm. Burada da demişəm, çox vaxt demişəm. Azərək ki, orada da demək istəyirəm. Mənim Skype-imi aç. Qurban olun. Salam. Məndən sənə çox soğuklu salam. Şərur oldu, amma mən şərur yemək kişi. Mən sözü düzü deyirəm. Ölümə də hazıram. Yadımda da dedi ki, bak korkmuşsan, mən heç kimi unutmuşam. Yadımda saxlam. Sözümü demişəm, deyəcəm də. Öyrənəşim. Amma istəyirəm ki, birlik, bir qarış torpağımız alınmalıdır, köynələr də alınmalıdır. Zəngəzir filan. O da nə hamısı qırmayacaq, atom bombası başlayacaq, onlar öləcək, qalacaq bizə. Yox, mən şəxsən avtomata götürüb gedəcəm. Ermənilər atom bombası üçün ölürlər. Amma onların şunları satmaq bir bazı yer verirəcək. Bəlkə pulun verim, siz özünüzə götürəsiniz. Qalan torpağımız alınmalıdır. Yox, çünki mən ölməmişdən qabaq. İnşallah. Yox, buralarda bilmirəm. Sən ölməmişdən qabaq, o gecdir zəkidən.
Kenara yüzüm yaşayasın demeli. Hayır yaşayasın. Takma alamayacağım. Ben 14 yaşında Allah önemli. Bunlarda siz kimsin parti azalı? Varın de power bank var mı götürmedi? Ha ona göre çok fazla. Boynumuzu aldık, düzgün. Ben sonradan pişman olmuşum. Düzgün yok. Ben birinci defa demişim ki... Çekiş ediniz sen. Çekiş ediniz. Gidin. Yani adımızın torbağında değil ama bu yönetimde bir işe vardı. Yani de çok önemli bir mesele. Azerbaycan Türk işgali, Azerbaycan Türkler tarafından, Ermeni işgalından, Rus Bolşevik işgalından tanınmasının 101'liği döneminde bu informasyonu, bu canlı yayının ahaliye, insanlara çaktırılmasına imkan vermirler. Niye? Bak bu öyle hemen mantığı cevap da olur. Bu mantığı cevap da ondan ibaret ki günler Azerbaycan'ı idare eden adamlar idare edemirler. Özleri idare olurlar. Çünkü bugün bak Azerbaycan'ın azatlığı, müstəqilliyi, ərazi bütövlüyü uğrunda mübarizə aparanlardan kimsə indiki hakimiyyətin tərkibində var mı? Yox. Başda Ali Başkomandan ilə prezident olmaqla bir saat yox, 10-ca dəqiqə bu siyasi mübarizə aparmayıb, 10-ca dəqiqə bu torpağın ərazi bütövlüyü uğrunda və yaxud da xalqımıza olan rəzalətin qarşılanmaqdan ötəri haqq mübarizəsində olmayıb. Ona görə də onlardan nə ummaq olar? Ne danışmaqlar? Danışanları da elə danışırlar ki, heç dünyanın heç yerində axtarsan da elə ifadə, elə belə absurd sözləri tapa bilməzsin. Bizim bak, faciəmiz olur. Bak budur. Ona görə də Cümləz xanım, mən çox təəssüf edirəm ki, bizim ziyalı dinlər, qurumumuz, təbəqəmiz hələ uyuyur, yatır. Amma millətin sinəsində zireh olmalı olan ziyalılarımızın çox ayağa qalxıb, öz sözlərini, öz mövqeylərini ortaya qoymaq vaxtı. Elə bilirəm ki, buna nail olacaq inşallah. Təşəkkür edirəm. Təşəkkür edirəm. Siz fikirlərinizdir. Bu gün bildiyiniz kimi Azərbaycan Bakının işğalının, işğaldan azad olunmasının 101 illiyidir. Bakarak ki, böyle mühteşem bir tedbir hazırlanmıştır. Lakin bize belli olmayan kuvvetler tarafından Azerbaycan kanalına giriş mehduplaştırıldı, girebilmedik ve yayını devam ettirebilmedik. Lütfen bize bugünkü günle bağlı izleyicilerimize hazırlarak ki, biz sizin çıkışınızı çatırabilmedik onunla bağlı öz münasibiyetinizi bildirelim. Bence Sayın Bey çatırdı diyorsun değil mi? Yani canlı yayınlanan bir canlı ama sizin özünüz ben Bakı bürosu, ya bu Qarabağ bürosu. Ona göre de siz gelirsiniz. Normal bir tedbir oldu ve biz 15 sentyabrı qeyd edildik elmi masa olarak. Yəqin ki, həmin günün özündə də xüsusi qeyd edəcəyik. Həmin günün deməli bizim tədbirlərimiz olacaq. Həm Türk şəhidini ziyaret edəcəyik, həm də Azərbaycanın qəhrəman Türk əsgərinin, şəhidimizin, Qədir əfəndinin məzarını ziyaret edəcəyik, tədbirlər edəcəyik. Bizim də bu məsələlər ciddiliklə xüsusi qeyd olundu. Mən sadəcə olaraq sizdən üzr istəyərək bizim izləyənlərimizi, yəni o Rubda indi istəyir Qarabağ bürosu olsun, istəyir Bakı bürosu olsun, izləyicilər təxminən eynidir tərkib etibarilə. Siz özünüz canlı şahidi oldunuz, iştirak elədiniz, amma nə bilim, hansısa mərdimazların üzvatından reportaj verə bilmədiniz. Amma Səid bəy bunu verdi, mən də təkrarı xoşlamıram o qədər, həm də yorulmasın deyə bizim izləyicilərimiz. Bu məsələləri dedim, bayramınız mübarək olsun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun.
bir oğlandır, bir aydınlandır. Məndə deyə məndə, bir dəqiq gözdə saxlayıram. Bir icazə bir neçə olsa çəkilşibdir, dünyanın axırı zadıdır, evinizə Allah deyilsin. Al, bunu istəyirdin. Amma da başqa yerdə çəkilşibdir. Məsələ var, deyirlər ki, siz qaliba qalmışsınız. Şey o hapsi nasıl para değiller? Bəli. Çöldə bayırda da görmüşsə var. Yok, təzə qalınma gün almışsın. Düz söylüyorum. Elə həmin oldu. Ayrı tank yok. Təzə götürmə. Elə 15-i sentyabrın en mühüm meselesi odur. Sen gel baş seçebilir seçer. Yaxşı, yaxşı. Sen götür, hızla yaptım. Koydum yığmadı. Sənin telefonda da problem. Yox, telefonda simal zarət qoyur. Sən çəkməmisin, çəkmirsən, sən yaxşıdır. Hansısa o qovucular, o qazetkaların hansısa yığılmaz olmur, işləmir. Deyə bu işləyir, Gülgənin də gətirəm. Hə, gələcək gətirəm. 2 dəqiqə gəlirəm, narahat olmayım. Gülgənin də çıxır. Amma burada görmək durasınız. Narahat olmayım. 2 dəqiqə mənim gözüm gəlirəm. Allahsız da üfün. Sen sorun olmasın. Benim müsaibim hükümeti hayattan dışında geç yaşını çekiyor. Sonra sen ihtiyaç var mı ya? Yok, diyecek miyim? Sen bu kanalda oynadın, sen bunları bir emel başına izah edin. Başına sağ ol bizi. Canlı yayın gidiyor. Allah bir şey yukarı kalk. Geldi, geldi. Bunlar hansı kanalda? Meşgulatta devir, meşgulatta devir. Meşgulatta devir, meşgulatta bu insana gidebilir miyim? Saklayayım bir dakika.